Xüsusi bir ehtiyac yoxdur. Əli bəy əvvəllər Azərbaycanın sabit dövlət katibi olub, bir neçə dəfə parlamentdə bir neçə çağırış üzvü olub və Azərbaycanla böyük müxalif partiyalarından birinin rəhbəridir və bizim Kaspian platformunda bir müzakirə olmuşdu bu yaxınlarda. Bir neçə xalq cəbhəsi üzvü dostlarımız dedi ki, bəs biraz tənqidi yanaşlar və biz dedik ki, bizim məkan hamı üçün açıqdır və yaxşı olar ki, elə bir ideya yarandı ki, yaxşı olar ki, Əli bəyi də dəvət eləyək, özünün müəyyənləşdirdiyi hansı bir mövzuda danışsın. Mövzunun başlığı da maraqlıdır. İnanıram ki, müzakirə də maraqlı olacaq, mühazirə də maraqlı olacaq. Sözü verirəm Əli bəyə. Çox sağ olun, Bəxtiyar bəy. Dəvət üçün təşəkkür edirəm. Hər birinizi salamlayıram. Elə bildirəm ki, demokratik dəyişikliklər üçün insan resurslarından danışacağıq. Əvvəlcə xüsusi olaraq vurğulamaq istəyirəm ki, bizim kimi qeyri-azad ölkədə demokratik dəyişikliklər həddindən artıq çox böyük bir vəzifədir və biz fərqindəyik ki, necə böyük bir vəzifənin reallaşdırılmasından biz danışacağıq. Ümumiyyətlə, qruplaşdırsaq, ölkələrdə təqribən 3 tip hakimiyyət dəyişikliyi baş verir. Demokratik dövlətlərdə problem yoxdur, seçki yolu ilə hakimiyyətlər formalaşır, vaxtaşır, bəzən növbədən kənar növbəti seçkilərlə hakimiyyətlər formalaşır. Ancaq qeyri-demokratik dövlətlərdə əsasən iki yol olur. Yarım azad ölkələrdə bir qayda olaraq məxməri dəyişikliklər, xalq inqilabları yolu ilə dinç dəyişikliklər baş verir. Tamamilə azad olmayan ölkələrdə çox təəssüf ki, biz onlarla ölkədə şahid olmuşuq, dəyişikliklər zorakı yolla baş verir, hərbi çevriliş yolu ilə, saray daxili çevrilişlər yolu ilə baş verir, qanlı tədbirlər olur, belə hallar olur. Bizim ölkəmiz beynəlxalq təşkilatların hesabatlarına görə, yəni bizim subyektiv mülahizəmizə görə yox, beynəlxalq təşkilatların hesabatlarına görə azad olmayan ölkələrdən biridir. Yəni, beynəlxalq klasifikasiya ilə bizdə ümumiyyətlə dinç dəyişiklik çətin təsəvvür olunur. Yəni, dünyadakı mövcud praktika və qanuna uyğunluq hesablananda bizim kimi ölkələrdə dinç demokratik dəyişikliklərə nail olmaq həddindən artıq çətin bir vəzifədir. Çünki bir daha vurğulayıram ki, həmin o dinç xalq hərəkatının, xalqın gücü ilə baş verən dəyişikliklər hansının ki, biz müşahidə eləmişik, məsələn, keçmiş Sovet məkanında, Ukraynada, Gürcistanda, Qırğızistanda, Ermənistanda, Serbiyada və s. bir sıra yerlərdə biz müşahidə eləmişik, xalqın elliklə, gücü ilə axırda hakimiyyət legitimliyini itirir, müqaviməti dayandırır, ya yeni seçkilərə gedir, ya formalaşmış hakimiyyət özünü buraxmalı olur və qan tökülmədən hakimiyyət dəyişikliyi baş verir. Məzmunca inqilab olur, amma formaca bu dinç xarakter daşıyır. Bu ölkələrin hamısının ümumi cəhəti odur ki, bu ölkələrin hər birində demokratik institutlar var, amma məhdudlaşdırılır. Yəni, seçki keçirilir, rəqabət var, amma azad deyil. Hüquq və azadlıqlar var, amma qismən məhdudlaşdırılır. Gözünüzün qabağına gətirin asan olmaqdan ötürü həmin Gürcistanda, Ermənistanda, Ukraynada seçkilən əvvəlki vəziyyətləri. Parlamentdə müxalifət təmsilçiliyi var, amma seçkilər tam azad və ədalətli olmur. Siyasi məhbus var, amma kütləvi deyil. Təqribən, bax, belə bir vəziyyət olur ki, həmin ölkələrdə bunu həyata keçirmək olur. Amma bir də var ki, azad olmayan ölkələr. Misir, Liviya, Yemən, Əlcəzair, çoxlu sayda bu qəbildən olan ölkələr bizim gözümüzün qabağında onlar məhz inqilabi yollarla və çox təəssüf ki, bir sıra hallarda qan tökülməsi ilə hakimiyyət dəyişikliyi baş verir, yaxud da məsələn Zimbabwe kimi saray daxili hakimiyyət dəyişikliyi baş verir, haradasa məsələn hərbçilər əl qoyur hakimiyyətə, belə hallar olur. Deməli, biz Azərbaycan kimi dünyanın qeyri-azad saydığı ölkədə dinc dəyişikliklər iddiasındayıq. İlk baxışda beynəlxalq praktika və nəzəriyyə görə mümkün olmayanı mümkün etmək iddiasındayıq. Bəs nəyə görə biz ümid edirik ki, bu mümkün olmayanı mümkün edə bilərik? Bir sıra faktorlar var ki, o bizim xeyrimizə işləyir.
Birinci faktor, bəziləriniz təəccüblənə bilər, çünki biz bir qayda olaraq coğrafiyamızı negatif mənada istifadə eləmişik. Amma bu situasiyada mən onu pozitif mənada istifadə edirəm, bizim coğrafiyamız. Çünki bizim daxil olduğumuz coğrafiyada demək olar ki, azad olmayan ölkə qalmayır. Bir, Belarusdur, o çox təəssüf ki, Rusiya tərəfindən faktiki işğal olunub və Rusiya ilə birlikdə onun taleyi həll olacaq. Belarusu çıxsaq, yalnız bizik. Şərqi Avropada, şərqi cənubu Avropada biz siyasi baxımdan bu coğrafiyadayıq. Baxmayaraq ki, başqa qeyri-demokratik qonşularımız da var. Amma biz hər halda Avropa siyasi coğrafiyasına aidik. Avropa Birliyi ilə Şərq tərəfdaşlığı proqramının üzvüyük. Avropa Şurasının üzvüyük. Və bu coğrafiyada olmaq, əlbəttə ki, məsələn, yaxın şərqdə, Orta Asiyada, Cənubu Şərqi Asiyada, Afrikada, indi bu yerlərdə qalıb qeyri-demokratik ölkələr. Onların sırasında olmaqdan üstünlük verir bizə. Biz hər halda Avropa coğrafiyasındayıq. Bu bir üstünlük. İkinci üstünlük, bizim xalqımızın demokratik irsi var. Baxın, bu günləri biz o qrupda qalmışıq ki, o ölkələrlə bir qrupdayıq ki, o ölkələrdə demək olar ki, demokratik irs yoxdur. Onlar heç demokratiyada yaşamayırlar. İndi biz bir sıra siyahlarda, tutaq ki, Eritreya ilə bir yerdə oluruq, Türkmenistanla bir yerdə oluruq və bu qəbildən Tacikistanla və s. bir yerdə oluruq. Amma o ölkələrdən bizim çox böyük fərqimiz var. O ölkələrin heç birində bizim təcrübəmizdə olan iki dəfə demokratiya təcrübəsi yoxdur. Biz nəinki xalq cümhuriyyəti dövründə demokratiyanı görmüşük. Ondan sonra biz 80-ci illərdəki xalq hərəkatını, xalq tərəfindən seçilmiş prezident hakimiyyətini, AXC hakimiyyətini, Əbülfəz Elçibəy hakimiyyətini görmüşük və böyük islahatların bu ölkədə olduğuna şahid olmuşuq. Yəni, cümhuriyyət irsi var. Ortada bir demokratik irs var. Hətta hesab eləsək ki, mübahisəsiz olsun bunu deyirəm, ikinci respublikanın irsi mübahisə doğursa belə, amma Rəsulzadə irsi, xalq cümhuriyyəti irsi Azərbaycan cəmiyyətində heç bir mübahisə doğurmur. Cümhuriyyət dəyərləri ilə bağlı cəmiyyətdə böyük bir konsensus var. Azərbaycan cəmiyyəti demokratiyaya yad deyil, tanışdır. Ona görə də bu bizim digər ölkələrdən üstünlüyümüz, yəni o qrupumuzda olan digər azad olmayan ölkələrdən. Başqa bizim üstünlüyümüz də var həmin o digər ölkələrdən. İndi hal-hazırda beynəlxalq konyuktura bizim xeyrimizə dəyişir. Nəyi nəzərdə tuturam mən? Xüsusilə bizim coğrafiyadakı avtoritar rejimlərin əsas qəyyumu, himayədarı Rusiyadır. Rusiyadakı avtoritarizm hal-hazırda beynəlxalq aləm tərəfindən çox ağır, misilsiz bir baskıya məruz qalır, sanksiyalara məruz qalır. Və artıq şübhə doğurmur ki, Rusiyadakı avtoritarizm çökəcək. Rusiyadakı avtoritarizmin çökməsi bütövlükdə dünyadakı avtoritar sistemlərə zərbə vuracaq, amma ilk növbədə Azərbaycan kimi yaxınında, himayəsində olan ölkələrə təsir göstərəcək. Bu da bizim üstünlüyümüzdür. Və nəhayət, dördüncü üstünlüyümüz də var. Bizim qrupumuzda olan, yəni azad olmayan ölkələrin, siz Freedom House-un, başqa beynəlxalq təşkilatların siyahlarına baxın, bizim də eyni qrupda olan ölkələrin heç birində bu qədər baskılara, represiyalara rəğmən Azərbaycandakı kimi ayaqda olan müxalifət və vətəndaş cəmiyyəti yoxdur. Bizim ölkəmizdə bütün bu çoxsaylı represiyalara rəğmən bu bizim üstünlüyümüzdür ki, Azərbaycanda hələ də müxalifət var və o cəmiyyətin əhəmiyyətli bir kəsiminin etibarına malikdir. Azərbaycanın vətəndaş cəmiyyətini və azad mətbuatında tam olaraq məhv eləmək mümkün olmuyor. Onlar da mübarizə aparırlar. Ölkədə demokratik qüvvələr var. Bu da bizim bir üstünlüyümüzdür. Ona görə də biz hesab edirik ki, bu ilk baxışda mümkün olmayanı biz mümkün edə bilərik. Necə mümkün eləyə bilərik? Bu dörd faktor ki var, biz ona güvənirik ki, onların hesabı ilə mümkün olmayanı mümkün eləyəcəyik. Yəni, azad olmayan ölkədə dinc, demokratik yolla keçidi təmin eləyəcəyik. Bunların bir sırası obyektiv faktorlardır. Onu biz nə azaldır, nə artıra bilmərik. Məsələn, demokratik irsimiz hər nədirsə odur. Artıq o bizdən asılı deyil. Coğrafiyamız hər nədirsə odur. Onun üstünlüklərini biz artırıb azalda bilmərik. Beynəlxalq konyuktura bizdən asılı deyil. Amma bizdən asılı olan bir faktor var. Azərbaycanda demokratik cəmiyyətin, müxalifətin və vətəndaş cəmiyyətinin vəziyyəti.
Azərbaycanda əgər biz müxalifətin və vətəndaş cəmiyyətinin, o demokratik qüvvələrin, demokratik dəyişikliklərin əsas lokomotivinin gücünü artıra bilsək, o biri faktorlara da bu təsir göstərə bilər. Necə? Bir anlıq təsəvvür eləyəyim ki, məsələn, son illərin ən mühüm aksiyalarını xatırlayaq. 19 yanvar 2019-cu il mitingində biz faktiki olduğumuzdan 2-3 dəfə artıq olmuş olsaydıq. Təsəvvür eləməkdə davam edir. Elə həmin il 19 oktyabrda razılaşdırılmamış miting keçirdik və təsəvvür elə o mitingdə də biz olduğumuzdan 2-3 dəfə artıq olmuş olsaydıq. O dəyişikliklər ölkədəki vəziyyətə təsirini göstərərdi yoxsa yox? Heç şübhəsiz ki, biz o qədər güclü olsaydıq, şübhəsiz ki, o ölkədəki vəziyyətə öz təsirini göstərəcəkdir. Ümumiyyətlə, indi hər biriniz bilirsiniz, deməli, kəmiyyət dəyişikliklərinin keyfiyyət dəyişikliklərinə keçməsi qanunu ləğv olunmuyor. O qanun bugün işləyir, dialektikanın əsas qanunlarından biridir. Kəmiyyət dəyişikliyi varsa, o yeni bir keyfiyyət dəyişikliyi yaradır. Və bu baxımdan biz bu qənaətə gəlirik ki, vəziyyətimiz obyektiv olaraq nə qədər çətin olsa da, amma burada kilid məsələ demokratiya istəyənlərin sayındadır. Say faktoru önəmlidir. O say faktoru çox olsa, bax ona görə də mən vurğunu insan resursunun, insan faktorunun üzərinə vururam. O say çox olsa, ölkədə demokratik dəyişikliyə istəyənlərin sayı çox olsa, o digər faktorlara təsir eləyəcək. Necə? Əgər ölkədə demokratik dəyişiklikləri istəyənlər indi olduğundan da məsələn 2-3 dəfə çox olsa, birincisi hökumət indiki qədər özünü cəzasız və məsuliyyətsiz hiss eləməyəcək. O artıq görəcək ki, cəmiyyət dünənki cəmiyyət deyil, o dəyişiklik istəyir. Onun qabağında bir hesabat daşımaq lazımdır. Hökumət özünü biraz yığışdırmış olacaq. Çünki bu biz istər istəməz hakimiyyəti istəməsə belə yarım azad vəziyyətə gətirib sonra dəyişiklik eləməliyik. Yarım azad vəziyyətə gəlməsi hökumətin həm də onu buna məcbur eləməkdən keçir. Əgər cəmiyyət güclü olacaqsa bütün təbəqələri ilə hökumət başa düşəcək ki, bu cəmiyyəti sona qədər əzmək mümkün olmayacaq. Deməli, bu hökumətin davranışına təsir edəcək. Biz çox güclü olsaq, beynəlxalq aktyorların davranışına təsir göstərəcək. Məsələn, bu günləri bizim Avropa Birliyi ilə 2017-ci ildən strateji sazişlə bağlı danışıqlar gedir. Son vaxtlarda Azərbaycan hökuməti lap rahatlayıb ki, əsasən enerji sahəsində strateji əməkdaşlıqla bağlı Azərbaycana da Avropaya da lazım olan saziş ildırım sürəti ilə imzalandı. O bir saziş Azərbaycan hakimiyyətini maraqlandırmır. O bizə lazımdır, o xalqa lazımdır. Və deyir ki, artıq Avropa da razı, mən də razı. O bir sazişi də saxlayarıq, baxarıq, görək nə zaman zərurat yaransa, onu da imzalayarıq. Əgər Azərbaycan cəmiyyətində mənim təsvir elədiyim aktivlik olsa, həm müxalifət düşərgəsində, həm vətəndaş cəmiyyətində o böyük kəmiyyət dəyişiklikləri baş versə, həmin Avropanın və digər beynəlxalq təşkilatların davranışına da bu təsir göstərəcək. Onlar da bu mesajı, bu siqnalı alacaqlar ki, bu xalq demokratik dəyişikliklərdən yanadır. Onlarla daha ciddi işləmək lazımdır və onlara münasibət dəyişməlidir. Azərbaycanla əməkdaşlıq yalnız enerji sahəsi ilə məhdudlaşa bilməz. Beləliklə, biz razılaşırıq ki, ölkədə dəyişikliklər üçün insan amili, kəmiyyət dəyişiklikləri birinci mərhələ üçün olduqca önəmli kilid məsələdir və bu kəmiyyət dəyişikliyi mütləq ölkədə yeni keyfiyyət dəyişikliyinə gətirib çıxardacaq. Biz başa düşürük ki, ölkədə, bizim kimi ölkədə, azad olmayan ölkədə, məsələn 50 min, 100 min insan meydanlarda, təkcə müxalifətçilər və vətəndaş cəmiyyəti fəalları yox. Bütövlükdə millət meydanlarda azadlıq tələb eləməsə, o arzusunda olduğumuz demokratik dəyişiklikləri reallaşdırmaq real deyil. Amma həmin o insanlar, hansılar ki etirazçıdırlar, hansılar ki dəyişiklik istəyirlər, amma onlar peşəkarcasına bu işlə məşğul deyirlər. Onlar da müxalifəti və vətəndaş cəmiyyətini gücünü görəndə ruhlanmış olacaqlar. Onlar başa düşəcəklər ki, aha bu güclə dəyişiklik eləmək olar, bizim də qoşulmamızla biz buna nail ola bilərik. Yeni bir situasiya yaratmış olacaq. Mən burada bir haşiyə çıxıb bir məsələni də vurğulamaq istəyirəm. Yaşı çatanlar, gənclər bilməsə də, yaşı çatanlar xatırlayırlar ki,
məsələn 90-cı illərin sonlarında və 2000-ci illərin əvvəllərində Azərbaycanda siyasi aktivistlərin sayı indikindən çox idi müxalifət düşərgəsində. Amma o zaman xalqın müxalifətə dəstəyi indiki qədər bir mənalı deyildi. Deməli, biz aktivistlər çox idik, amma az çox toplaşma imkanı da vardı, hətta indikinə baxanda seçki imkanı da vardı. Amma indiki kimi cəmiyyətin bir mənalı şəkildə dəyişik istəyi yox idi. Məsələn, müqayisə üçün deyim, 2013-cü il. Sonuncu dəfə müxalifətin seçkilərdə iştirak elədiyi 2013-cü il prezident seçkiləri. Müxalifət birləşmişdi, həmin o məhsul stadionu bizim sərəncamımızdaydı. Hətta o zaman nəinki məhsul stadionda biz sərbəst toplaşa bilirdik. Sonrakı illərdə bizim o yaşadığımız hər mitingdən əvvəl və sonra yüzlərlə cəbhəçinin polis idarələrinə çağırılması, inzibati həbs edilməsi, işgəncə görməsi də yox idi o vaxtlar. O yarandı 2016-cı ilin 11 sentyabrında. Amma 2013-cü il müxalifət birləşib, toplaşmağa yer də var, çox uzaqda da deyil. Mitinglər təyin olunur seçkidən əvvəl və seçkidən sonra. Bizim sonradan Milli Şura olaraq artıq bir çox üzvlərimiz bizi tərk edəndən sonra keçildiyimiz mitinglərdəki qədər adam toplanmır. Mən hələ 19 yanvar mitingini demirəm. Deməli, o zaman əvvəlki illərdə müqayisə edə bilər, ondan əvvəlki illərdə. Nə baş verdi? Nəyə görə siyasi aktivistlərin sayı azaldı, amma vətəndaşlar özü keçdi müxalifətə? Deməli, çox paradoksal bir vəziyyət yarandı. Azərbaycan hakimiyyəti siyasi aktivistlərin sayını necə azaltdı? Baxın, bugün o İlham Əliyevin konfigurasiya adlandırdığı o çərçiviyə daxil olmuş müxalifət partiyalarının əksəriyyəti vaxtı ilə real müxalifət mövqeyindir. Və onların bir çoxunun xeyli ətrafında fəal adamlar var idi. Yadınıza salın, təcrübəsi olanları xatırlayacaqlar. İndi o adamlar faktiki siyasi mübarizədən, demokratiya və dəyişikliyi uğrunda mübarizədən uzaqlaşdırılıblar. Azərbaycanda xeyli dərəcədə güclü mətbuat var idi, azad mətbuat vardı. Mən yenə də gənc nəsilə xatırladım ki, Avropa Şurasının tələbi ilə Azərbaycanda Mətbuat Şurası yarananda Mətbuat Şurasının rəhbər heyətini jurnalistlər seçirdilər və ilkin tərkibdə Azərbaycanda azad mətbuatın təmsilçiləri çoxunluq təşkil edirdi Mətbuat Şurasında. Təsəvvür edin. O qədər çox idi ki, azad mətbuatın təmsilçiləri. Hətta elə bir dövr var idi ki, Azərbaycanda Heydər Əliyevin vaxtında azad və müstəqil mətbuatın təmsilçiləri hökumət mediasından çox idi. Amma sonra nə oldu? Həmin bu bildiyiniz jurnalistlərə ev vermək və başqa senarilər düşdü işə və deməli o mətbuat sferası sıradan çıxarıldı. Kim məcbur oldu, deməli ya uzaqdan Avropaya mühacirət edərək ya da internet vasitəsilə öz yolunu davam elədi. Qalanlar amma yüzlərlə insan, biz onları demokratik resurs olaraq, cəmiyyət olaraq itirdik. Eləcə də eyni hadisə baş verdi vətəndaş cəmiyyətində. Baxın, 90-cı illərin sonlarında, 2000-ci illərin əvvəllərində Azərbaycanda yüzlərlə aktiv vətəndaş cəmiyyəti institutu var idi. Onların da böyük əksəriyyəti susturuldu, siyasət meydanından çıxarıldı. Onların indi haradasa bəlkə yəqin ki, adları gedir statistika üçün, amma nə siz, nə mən onların fəaliyyətini görmürük. Beləliklə, minlərlə siyasi fəal, demokratik dəyişikliklərin aktivisti sıradan çıxarılıb. Mən hələ bioloji olaraq tükənmiş insanlar, dünyasını dəyişmiş insanlar, mühacirətə getmiş insanlar, yorulub əldən düşmüş insanlar, onları danışmıram. Nəticə etibarilə bu faktdır ki, mən də bunu qəbul edirəm ki, bugün demokratik dəyişikliklərdən ötürü ölkədəki qeyri-demokratik hakimiyyətlə prinsipial mübarizə aparan aktivistlərin, fəal vətəndaşların sayı əvvəlki illərdən azalıb. Amma bunu nə kompensasiya edir? Hökumət buna sevinməsin. Bunu o kompensasiya edir ki, bugün geniş mənada xalq özü müxalifətdədir. Bugün əminliklə demək olar ki, xalq müxalifətdədir. Ola bilsin ki, qısa bir müddətdə, bu 2-ci Qarabağ savaşından sonraki müəyyən bir aylarda, bəlkə bir il müddətində, deməli o insanlar bu məlumatlarla manipulyasiya olundu, çaşdırıldı, amma yenidən daşlar yerinə oturub, artıq Azərbaycan cəmiyyəti necə 2-ci Qarabağ savaşına qədər Azərbaycandakı hakimiyyətə, İlham Əliyevin hakimiyyətində mütləq əksəriyyət müxalifətdə idi, indi də müxalifətdədir və bunun göstəricisi odur ki, nə
yarım azad seçkiyə cəsarət eləmirlər. Nə də vaxtı ilə bizə hətta verdikləri yerlərdə belə mitinglər keçirməyə indi imkan tanımırlar. Bu çox aydın sübutudur ki, Azərbaycan hökuməti də bilir ki, artıq qarşısında zəiflədilmiş müxalifət yox, müxalifətə keçmiş xalq var. Və ona görə bu yeni bir keyfiyyət vəziyyətidir. İndi mən əvvəlki mövzuma qayıdıram ki, bu vəziyyəti, həmin bax bu qədər etirazçı kütləni, dəyişiklik istəyən, amma siyasətin içində olmayan, siyasətlə gündəlik məşğul olmayan, amma dəyişikliyi arzulayan insanları səfərbər eləyə bilməkdən ötürü bizim ən çox çatışmayan nədir? Siyasi aktivist təbəqəsi Azərbaycan cəmiyyətində. Mən bura daxil eləyirəm müxalifət partiyalarının funksionerlərini, vətəndaş cəmiyyətində təmsil olunan siyasi fəalları, blokçuları, hətta sosial şəbəkə fəallarını, mühacir fəalları, gənclər fəallarını hamımız bir yerdə biz ölkədə demokratik dəyişikliklər üçün yetərli sayda deyilik. Bax, bunu çox aydın şəkildə başa düşmək lazımdır. Bir-birimizi ittiham eləmək, bu az adamla o taktikanı seç, bu taktikanı seç. Bununla biz o böyük məqsədə nail ola bilmərik. Biz çox olmalıyıq. Bax, məsələ budur. Biz çox olmalıyıq. Bu ölkədə dəyişikliklər üçün məqsəd yönlü şəkildə işləyən siyasi fəalların sayı çox olmalıdır. Mütləq deyil ki, onların hamısı bir partiyada birləşsin. Söhbət bundan gedir. Söhbət amma ondan gedir ki, gecə gündüz öz işlərini görməklə yanaşı, amma demokratik dəyişikliklər üçün də mən nəsə eləyim deyən minlərlə əlavə insan da bu prosesə qoşulmalı. Çox açıq buradan bəyan edirəm. Bugün bir neçə min nəfər ictimai siyasi fəal aktiv şəkildə və bir neçə 10 min nəfər pasiv tərəfdar, hansı ki onlar məsələn müəyyən situasiyada aktivləşəcəklər, amma onların da sayı 10 minlərlədir, 10 milyonluq və azad olmayan ölkədə bu cür sərt, repressiv hakimiyyəti dəyişmək üçün yetərli güc deyil. Ona görə də bir-birimizi qınamağın adı yoxdur, o mitingi o vaxt yox, bu vaxt eləsəydin alınardı. O mitingi razılaşmaqla yox, razılaşdırmasan nəticə olardı. Yox, razılaşdırdınız, ona görə nəticə olmadı. O birisi deyəcək ki, o icazə istədiniz, ona görə nəticə olmadı. Ayrıldınız ona görə, birləşdiniz ona görə özünüzü aldatmayın. Bu güclə, çox açıq şəkildə, cəmisi bir neçə min aktivist, fəal, gündəlik bu işlə məşğul olan, bir neçə 10 min nəfər də məqamı gözləyən pasiv tərəfdar. Bu yetərli deyil. Biz ciddi şəkildə Azərbaycan cəmiyyətində çağırış eləməliyik. Və açığı, Bəxtiyar bəy, bu burada danışmağa dəvət göndərəndə mən bunu bir fürsət kimi baxdım ki, Azərbaycan cəmiyyətinin bütün təbəqələrinə bu barədə fikirlərimi açıq çatdırım. Bəli, biz çox almalıyıq. Ölkədə dəyişiklik istəyən adamların hamısı, ideolojisi nədirsə, maraq qrupları nədirsə, ondan asılı olmayaraq. Biz ictimai siyasi fəaliyyətə peşəkarcasına qoşulmalıyıq. Təbii ki, qısa yol, kəsə yol, daha tez effekt verəcək yol ondan ibarət ola bilər ki, bugün mübarizənin önündə olan müxalifət qüvvəsini gücləndirməyə kömək edəsiniz. Məsələn, mən bilirəm ki, bu günləri Xalq Cəbhəsi, Milli Şura Birliyi, hansı ki son illərin kütlə aksiyalarını keçirir və keçirəcək yenə də imkan yaranan kimi, indi olduğundan iki dəfə, yaxşı olar üç dəfə güclü olsa, biz tamam başqa situasiya yaradarıq bu ölkədə və hamımızın arzuladığımız o dəyişiklikləri sürətləndirə bilərik. Ona görə də ilk növbədə təbii ki, mən dəyişikliklərin sürətlənməsini istəyən və bizim fəaliyyətimizə negativ baxmayan insanları öz sıralarımıza dəvət edirəm. Gücümüzə güc qatın, nəticəsini görəcəksiniz. Amma tək bu deyil. Mən razıyam ki, hansısa səbəbdən, onu indi mühakimə eləmək istəmirəm, hansısa səbəbdən bizim sıralarımızda olmaq istəmirsinizsə, tək ki, siz ictimai siyasi fəaliyyətə qoşulur. Hansısa müxalifət partiyasına etibar edirsiniz, ona qoşulur. Hansısa müxalifət partiyasına da istəmirsiniz, müstəqilliyinizi qoruyub saxlamaq istəyirsiniz. İndi mən adlar çəkmək istəmirəm, amma bugün ölkədə onlarla müstəqil siyasətçi, ictimai fəal var. Niyə görə onların sayı bu qədər az olmalıdır? Məsələn, elə misal deyək. Burada indi neçə müddətdir ki, Bəxtiyar bəy şərait yaradıb ki, müxtəlif ictimai müzakirələr gedir. Niyə görə bu boyda ölkədə bir dənə yerdə bu imkan olmalıdır? Niyə üçü, dördü, beşi olmamalıdır? Niyə görə bu boyda İndi mən xətirlərinə dəyməmək üçün adları çəkmək istəmirəm, amma bir real işləyən hüquq müdafiə təşkilatı var.
Hamımız görürük bunu. Yüzün üzerində siyasi məhbus var. Ölkənin gündəmi qanunsuz həbs, işgəncə, siyasi motivlə işdən çıxarma, ayrı seçicilik. Amma bu boyda ölkədə daimi, sabit şəkildə işləyən bir hüquq müdafiə təşkilatı var. Az deyil mi? Yəni burada məsələ təkcə müxalifətlə bağlı da deyil. Yaxud sosial şəbəkələrin yaratdığı imkanlardan biz axıra qədər istifadə edirikmi? Bugün sağ olsunlar, blokçular, internet televiziyaları kömək edirlər bizim bircə səylərimizlə hökumət artıq ictimai rəyi manipulyasiya eləyə bilmir. Amma bu yetərli deyil. Biz baxıb görürük ki, müəyyən məqamlarda hakimiyyət hələ də çaşdıra bilir ictimai rəyi. Deməli, daha çox olmalıdır. Həmin o blokçu da çox olmalıdır. İctimai fəal da çox olmalıdır. Müstəqil şəkildə təşəbbüslər olmalıdır. Ona görə də mən hər kəsi dəvət eləyirəm ki, müstəqil şəkildə olsa belə, müxalifət sıralarına qoşulmağa tərəddüdləri varsa belə, müstəqil şəkildə ictimai siyasi fəaliyyətə qoşulsunlar. Onu necə eləmək olar, o barədə də danışacağım. Amma burada da bir məsələyə də toxunmaq istəyirəm. Mən deyəndə ki, biz kəmiyyətcə artmalıyıq, çox olmalıyıq, yeni adamlar cəlb eləməliyik, bir çoxumuzun ürəyindən keçir ki, eləyin də, partiyasız, müxalifətsiz eləyin. Ona da cavab vermək istəyirəm. Bugünkü ağır represiya, maddi resursların olmadığı şəraitdə, hər addımda baskıya məruz qaldığımız, elementar ofisimizin belə olmadığı bir şəraitdə biz bu qədərini bacarırıq. Bir neçə min nəfər aktiv, daha 10 minlərlə də məqamını gözləyən passiv tərəfləri bir yerdə toplaya bilirik. Bu bizim bir təşkilat olaraq ortaya qoya bildiyimizdir. Amma cəmiyyət bir təşkilatdan ibarət ola bilməz. Biz cəmiyyətə bütün üstə müraciət edirik. Hamı əlini daşın altına qoysun. Axı bir ölkədə, baxın, hansı azad olmayan ölkədə azadlığı bir partiya gətirə bilir? Mümkün deyil bu. Bəli, başdan mən bunu etiraf edirəm. Bir partiya, hətta bir blok, bir hərəkat tək başına bunu eləyə bilməz. Bu, ümum xalq hərəkatından keçir. Ona görə də mən cəmiyyətin bütün təbəqələrinə müraciət edirəm. Siyasi fəaliyyətə birbaşa qoşulmadan da ictimai fəaliyyətin çoxsaylı faydalı məqamları var. Bir neçə misallar deyəcəm. Məsələn, bizim hamımızın ürəyi ağrıyır ki, bizim igid qazilərimiz ardıcıl çarəsizlikdən intihar edirlər. Artıq 37 nəfərin intiharı haqqında məlumat vardı. Hətta bu gündə bir məlumat yayılmışdı, bilmirəm nə qədər doğrudur, doğru deyil, mənim imkanım olmadığını dəqiqləşdirməyə. Görürsünüz, vaxtaşır cəmi 20 ayda 37 qazinin intiharı. Veteranlar şikayətçidir. Təqribən bir 150-200 min nəfərlik bir kontingentdən söhbət gedir ki, şəhid ailələri, qazilər, veteranlar bu millətin qürurunu dikəldiblər. Bizim hamımıza hərbi zəfər yaşadıblar. İndi onun hamımız paylaşır onun sevincini, qürurunu. Amma əziyyətini həmin o adamlar çəkiblər. Bu adamlar indi buraxılıblar taleyin ümidindən. Çarəsizlikdən hətta intihara gedirlər. Amma çox maraqlıdır. Buradan onlara səslənmək istəyirəm. Yəni, gedib bir ictimai təşkilat yaradıb, həm fikirlərini toplayıb, gedib öz tələbini prezident aparatının, həmin o Əmək və Sosial Təminat Nazirliyinin qarşısında dinc qaydada bir neçə yüz adamla səsləndirmək, intihar eləməkdən də çətindir. Siz intihara gedirsiniz, amma təşkilatlanmırsınız. Deməli, bu ümummilli bir problemdir. Biz nəyə görə təşkilatlana bilmirik? Təşkilatlanın, demirəm ki, gəlin hökumətin təbirincə desək ki, radikal müxalifət olmaq. Öz haqlarınızı istəyir, özünüzün. Bax, biz hansı haqları sizin üçün tələb edirik? Müavinətlərinizin artırılmasını tələb edirik. Deyin ki, mənim həmin, bax, o mənimlə vuruşan, o acından ölən Ermənistanın əsgərindən nəyim əskikdir ki, onun müavinəti məndən çox olur? Deyin bunu. Deyin ki, mənim o işğalçı Rusiyanın Ukraynada ölən əsgərindən nəyim əskikdir ki, o 100 min dolların üzərində müavinət alır. Azərbaycanda hər şeyin qiyməti qalxıb, bircə insan ömründən başqa. 97-ci ildə bir dəfə deyiblər ki, 11 min manat, görün 97-ci ildən sonra qiyməti yerində qalan nəsə varmı? Yoxdur. Bircə insan həyatı. İnsan həyatı üçün müəyyənləşdirdikləri 97-ci ildə 11 min manat və o cümlədən ağır xəsarətə görə müəyyənləşmiş həmin o 8800, 6600, 4400 manat dərəcələrindən asılı olaraq dəyişmir. Dəyişmir. Və bunu tələb eləməkdən ötürü mütləq müxalifətçi olmaq lazımdır. Nəyə görə həmin qazilərimiz, həmin veteranlarımız təşkilatlanıb öz haqlarını tələb eləmirlər? Yaxud başqa bir kontingent haqqında düşünək, danışaq.
50'yi ləğv olunmuş yüz minlərlə insan və pensiyadan məhrum edilən insanlar. Yüz minlərlə, üst üstə 400 minin üzərində olan insandır. Nəyə görə onların arasında minlərlə adam tapılmasın? Hər 100 nəfərdən biri haqqını tələb eləməz. Bunun bir izahı var mı? Yəni, bütün problemlərin həllini eyni adamlardan tələb eləyən zaman biz bu barədə də bir düşünək. Bu 400 min nəfər, son ümidi əlindən alınmış insanlar nəyə görə birləşib bir ictimai təşkilatda pensiyonerlərin hüquqlarının müdafiə komitəsində, misal üçün, əlillərin hüquqlarının müdafiə komitəsində birləşmirlər? Yaxud, məsələn, bizim gənclərimiz haqqında danışacağım. Mən özüm bilirsiniz ki, siyasi fəaliyyətə gənclik tələbəlik dövründən başlamışam. O zaman belə bir internet imkanları yox idi. Və biz necə eləyirdik? Diskussiya klubları açırdıq. Diskussiya klubları, görürsünüz, bax bu da əslində mahiyyət etibarilə diskussiya klubudur. Diskussiya klubları açırdıq. Ən müxtəlif müzakirələr təşkil edirdik. Tələbə birlikləri yaradırdıq. Müxtəlif adlarla təşkilatlar yaradırdıq. Bu və tək bizdən getmir söhbət. Bütün dünyanın təcrübəsinə baxır. Yaxşı, deyirsiniz ki, universitetlərdə təzyiq çoxdur. Müxalifət partiyalarına gəlməklə bağlı böyük təzyiq var. Güya ki, biraz yaşlılara başın sığallayırlar müxalifət partiyalarına gələndə. Belə hamını incidirlər. Siz görürsünüz burada məsələn bizim fədakar xanımlar var. Onlarla necə rəftar ediblər? İndi biraz bəlkə son aksiyalarda nisbətən biraz daha uyğun davranıblar. Amma onlara qarşı zorakılıqları biz hamımız görmüşük yaxın. Yaxud bizim məsələn elə xalq cəbhəsindən nümunə deyəcəm. Yalnız 2019-cu ildən sonra 3 ilin ərzində 40 nəfərə qədər partiya funksioneri uzun müddətli həbsdən keçib. Mən o gənc dostumuza deyirəm. Sən deyirsən ki, bizə təzyiq edirlər. Bəs bu nisbətən yaşlıların başını mı sığallayırlar? 200-300 nəfərə qədər adam inzibati həbsdən keçir. İşdən çıxarılanları saymaqla bitməz. Ailələrinə təzyiq olunanlar. Yəni bu taleyimizdir bizim. Bizi bu vəziyyətə salıblar. Bir ailə hakimiyyətə əl qoyub, deyir indi xalq sızsa, gəlin mənim əlimdən taleyinizi alın. Xalq deyilsizsə, təbə sizsə elə taleyiniz budur. İndi biz deməliyik, biri pensiyasını itirməkdən qorxacaq, birini işini itirməkdən qorxacaq, birinin ailəsində bir nəfər işləyir, onu itirməkdən qorxacaq, biri tələbəli təhsil yarımçıq qala bilər, hamı özünə görə səbəb tapa bilər. Nə qədər düzgündür bu? Nəyə görə? Məsələn, mən şikayətçiyəm ki, ölkədə böyük gənclər təşkilatları görə bilmirəm. Qoy müxtəlif ideoloji cərəyanlarda olsun, qoy bizi tənqid eləsinlər, bəyənməsinlər, inkar eləsinlər. Amma çıxsınlar ortaya, kütləvi olsunlar, çox olsunlar. Dəyişiklik istəsinlər bu ölkədə. Nəyə görə bu yoxdur? Ona görə mən gəncliyə, tələbələrə müraciət edirəm. Heç olmasa qeyri-siyasi təşkilatlar yaradın. Həmin o qeyri-siyasi təşkilatlar vasitəsilə heç olmasa çalışın, ümumi işə töhfəni verin. Burada həmişə təmir gedir, yoxsa bizə həsr olunub bu görəsən. Bu baxımdan əlbəttə ki, tələbələrin, gənclərin heç olmasa qeyri-siyasi təşkilatlanması ümumi işə töhfə verə bilər. Mən ayrıca danışmaq istəyirəm xaricdə təhsil almış və orada qalıb işləyən bizim yüksək təhsilli və ixtisaslı gənclərimiz haqqında. Mən onların ölkəyə dönməməsini başa düşürəm hardasa. Özünü burada reallaşdırmaq imkanları yoxdur. Həm də indi xaricdə təhsildə biraz çox məsrəf tələb eləyir. İndi ailələr çətinliklə onları oxudublar, indi onlar karyeralarını dalınca getmək istəyirlər. Amma bu ölkəni də unutmaq olmaz. Heç olmasa qeyri-siyasi üsullarla bu ölkənin demokratik dəyişikliyi üçün o insanlar nəsə eləməlidirlər. Onlardan bizim umacağımız var. Sabahları bu dövləti sizlər idarə edəcəksiniz. Bəli, demokratiya bərqərar olandan sonra sizin o yüksək təhsiliniz, xaricdə topladığınız iş təcrübəniz yüksək qiymətləndiriləcək. Bizim üçün bir fürsət olacaq ki, bu cür bizim özümüzün millətimizə aid olan kadrlarımız var. Gəlib hərəniz bir sahənin ayağa qaldırmasına kömək edəcəksiniz. Amma bu gündə nələrsə eləmək olaraq. Yaxşı başa düşdüm, birbaşa müxalifətə qoşulmaq hansısa risklər yaradır. Heç olmasa Cumhuriyyət irsinin marifçiliyini eləyin. Heç olmasa Rəsulzadə ideyaların ətrafında birləşin. Heç olmasa müasirləşmə trendi yaradın ölkədə. Azərbaycanın məsələn Avropa Birliyinə inteqrasiyasına vəkillik eləyin. Böyük bir ictimai təşkilat yaradın, şəbəkələşin, toplanın və deyin ki, biz istəyirik ki, vətənimizdə
Nəhayət müasir hüquqi dövlət qurulsun, Avropaya inteqrasiya olunsun. Burada qorxulu bir şey yoxdur. Siz ailə hakimiyyətindən danışmayın. Siz indiki ailənin korrupsiyalarından danışmayın. Birbaşa bizim üzvümüz olub aksiyalarımıza gəlməyin istəmirsinizsə. Amma bir şeylər edin. Bunların hamısı ümumi şəkildə bizim xilasımıza kömək eləyəcək. Baxın, yüzlərlə təhsilli adam, təcrübəli adam maarifçilik işlə məşğul ola bilərlər. Rəsulzadə irsini təbliğ eləyə bilərlər. Cumhuriyyət irsini təbliğ eləyə bilərlər. Avro inteqrasiyaya dəstək verə bilərlər. Cəmiyyətdə görürsünüz, hər tərəfdən, nə bilim, şimaldan, cənubdan, hər tərəfdən, şərqdən ancaq Avropa meylləri gəlir. Amma bizim axı qurucu babalarımız hələ 100 ildən əvvəl seçiblər o seçimlərini. Biz bilirik ki, bu coğrafiyada bütün tənqidlərlə bərabər, onların da çatışmayan çox şeyi var. Amma hər halda hüquqi dövlət qurmaq istəyənlərin, vətəndaşa işləyən dövlət qurmaq istəyənlərin gedəcəyi yol o yoldur. Həmin o yüksək təhsilli, Avropada, Amerikada təhsil almış, iş təcrübəsi toplamış insanlar buna öz töhfəsini verə bilərlərmi? Verə bilərlər. Şəbəkələşin, qruplaşın, təşkilatlar yaradın, vətəndaş cəmiyyəti formalaşdırın. Ya bu günləri biz danışırıq, ölkə vətəndaşları pensiya ala bilmirlər, birazdan sonra ümumiyyətlə almaq mümkün olmayacaq. Bilirsiniz nəyə görə? Biz o tez-tez deyirik ki, artıq bizdə hər şey statistikaya çevrilir. 5,10-da 3 milyon əmək qüvvəsinin yalnız 1,7 milyonun daimi işi var. Yəni, 3,10-da 6 milyon insanın daimi işi yoxdur. Sabah onlar pensiya ala bilməyəcəklər, qocalıq müavinəti verəcəklər onlara. Onların hansı haradasa iş tapırsa da, əmək müqaviləsi imzalanmadan onları işlədirlər. Onlar qeyri-rəsmi işləyirlər və deməli sabahları bugündən bərbad olacaq o adamların indiki rejim qalacağı təqdirdə. Onlar heç pensiya da ala bilməyəcəklər. Bu günləri işsizlik bu həddə. Yaxşı, bundan ötürü bir həmkarlar təşkilatı formasında, işçilərin hüquqlarını müdafiə komitəsi formasında, işsizlərin hüquqlarını müdafiə komitəsi formasında, yaxşı sən qardaşım, bacım, işsizsən də. Bu hökumətdən heç nə əldə eləmirsən. O işləyir, deyir, işimi itirməkdən qorxuram. Sən işləmirsən, sən də heç nə eləmirsən. Sənə pensiya da vermirlər. Sabah sosial sığortan da olmayacaq. Bəs nəyə görə öz haqqını istəmirsən? Heç olmasa, bax, bu yüz minlərlə əmək müqabiləsi olmadan işləyən insanlar. İndi soruşa bilərsiniz ki, yaxşı, bunların hamısı ictimai təşəbbüslərdir. Tutaq ki, o orada maarifçilik eləsə, bu burada həmkarlar təşkilatı yaratsa, o tələbə burada hansısa bir gənclər təşkilatı yaratsa, o bizi necə demokratiya aparacaq? Aparacaq. İlk növbədə siyasi kadrlar yetişəcək bu çevrələrin hər birində. Bilirsiniz, ali təhsilli olmaq, texnokrat başqadır. Bir də var ki, ictimai siyasi fəal olasan. Artıq bu özü bir peşəkarlıq tələb edilir. Bu adamlar həmin bu ictimai işlərdə bişəcəklər. İctimaiyyət üçün çalışmaları öyrənəcəklər və bunların hamısı ictimai rəy yaradacaq. Baxın, əgər məsələn, günün birində məsələn, bizim dediklərimiz reallaşsa, pensionerlər də az çox haqqını tələb eləyir, qazi də az çox haqqını tələb eləyir, işsiz də haqqını tələb eləyir, gənc də deyir ki, mənim nəyə görə bu cür zəngin ölkədə, Avropanın o cür zəngin ölkələri pulsuzdur təhsil. Bizim deməli burada adamlar işləyənlərin də mən dəhşətə gəldim, etiraf edirəm, mən də bu qədər zənn eləmirdim. O 1,7 milyon işləyənin də yarıya qədərinin maaşı 410 manatın altındadır. Və sən burada bu ölkədə pullu eləmsən təhsili. Əgər gənc də pulsuz təhsil istəsə, əlverişli ipoteka istəsə, sahibkar desə ki, o Avropadakı ucuz kreditdən mənə də verin. Hamı öz haqqını istəsə, günün birində nə olacaq? Günün birində bu cəmiyyətdə konsensus yaranacaq. Hamı deyəcək ki, bilirsiniz nə var? Bizim nə keçmiş irsimiz imkan verir, nə bugünkü səviyyəmiz imkan verir ki, biz 10 milyon insanı bir dəstə adam özünün cürovuna çevirib, istədiyi kimi bizim sərvətlərimizi talan eləsin, içimizdən danışanlara həbs eləsin, onlara işgəncə versin, biz o millət deyirik. Və günün birində nə olacaq? Bu qədər ictimai təşəbbüslərdən ruhlanmış insanlar da, həmin o narazı insanlar da qoşulacaq həmin bax bu fəallara, həmin o arzusunda olduğumuz dəyişiklik dinc demokratik qaydada baş tutmuş olacaq. Ona görə də hesab edirəm ki, biz bu fürsətdən istifadə edib Azərbaycan cəmiyyətinin bütün təbəqələrinə çağırışımızı çatdırmalıyıq. Mən çalışdım ki, onları tezis formasında deyim. Çox ətraflı danışmadım ki, sizin suallarınıza vaxt qalsın, sizin suallarınızın ətrafında hansısa qaranlıq qalmış məsələləri də danışa bilərəm. Amma istəyirəm son onunla çıxışımı yekunlaşdırım ki, Azərbaycan cəmiyyəti qəbul eləməlidir ki, Azərbaycanda demokratiya keçid ümummilli vəzifədir.
ümummilli vəzifələri ümumxalq hərəkatları həyata keçirirlər. Onu 1, 2, 3 və s. partiya, hərəkat, lider təmin edə bilməz. Bunun üçün ümumxalq hərəkatı olmalıdır. Hamının eləyə biləcəyi bir iş var bundan ötürü. Hamı o gözəl gələcək üçün əlini daşın altına qoymalıdır. Və xüsusilə də gənclər bilməlidirlər ki, əgər mənim mənsub olduğum nəslim, məndən əvvəl olan nəslim və hətta bəziləri məndən sonraki nəslin də bir də xeyri dərəcədə əgər ömrünü bu ailə hakimiyyəti çeynəyibsə, sizin şansınız var ki, demokratik Azərbaycanda həyatınızın çoxunu keçirəsiniz. Yəni bu gün bu dəyişikliklərin olmasından ən çox dividend qazanacaq indiki müasir Azərbaycan gəncliyidir. Amma birdən alınmasa, ən çox itirən də onlar olacaq. Hamı bu ölkədən gedə bilməyəcək. Hamı bu ölkədən xaricə qaçmaqdan ötürü müxtəlif vasitələr tapa bilməyəcək. Hamı başını aşağı salmaqla repressiyadan və şərlənmədən xilas ola bilməyəcək. Siyasətə qarışmamaq xilas eləmir. Biz gündəlik təcrübədən görürük bunu ki, ən ağır, şiddətli repressiyalara bu ölkədə məhz siyasətə qarışmayanlar məruz qalır. Həbsxanalarda işgəncə görənlər, həmin bax o tərtərdə işgəncə ilə öldürülən bizim hərbçilərimiz siyasətə mi qarışmışdı? Digər deməli, cəza çəkmə müəssisələrində, həbsxanalarda ən ağır işgəncələri görənlər siyasətə qarışmayan sadə vətəndaşdır. Ömrünü yoxsulluqla keçirən, həyatı puç olan, övladına istədiyi təhsili, perspektivi verə bilməyən həmin o siyasətə qarışmayan sadə vətəndaşdır. Siyasətə qarışmamaq da çarə deyil. Özünü aldadıb, məsuliyyəti bir qrupun anadının çiyinə qoymaq da çarə deyil. Günün birində biz bu qənaətə nə zamansa gələcəyik, mümkünsə tez gələk o qənaətə ki, biz millət olaraq hamılıqla, əl birliyi ilə demokratik dəyişikliklər üçün çalışmalıyıq və biz əgər bu qərarı versək, əlbəttə ki, millət olaraq bacaracaq, biz də Azərbaycanda o köklü dəyişikliklərə nail olacaq. Sağ olun, diqqətinizə görə. İndi suallarınız varsa mən cavablandırmağa hazıram. Bilmirəm, deyəsən moderator olmayacaq, elə özüm sizinlə danışacağam. Buyurun. Mən bir sualım vardı. Bu 2003 London görüşləri ilə bağlı. Səfər finansal görüşlərdə siz də iştirak etmişsiniz. Deməli, həmin dövrdə London görüşləri niyə uğur qazanmadı, niyə baş tutmadı və müxalifət niyə Avur Qərbiyyə müxalifət yox, Ata Əliyevin komandasını dəstəklədi. Bununla bağlı nə baş verdi? Yəni, onun detallar mətbuatda yoxdur ümumiyyətlə. Yəni, deyə bilərsinmi? Sağ olun. Deməli, mən gələndə bura baxdım. Bugünkü bu tədbirin anonsunu Bəxtiyar bəy öz Facebook səhifəsində də anons etmişdi və orada da yazılanlara nəzər saldım. İndi buna da bilmirəm, onu səsləndirmək istəyən olacaq, olmayacaq, amma mən elə sizin sualla birləşdirmək istəyirəm, onu gördüm ki, orada da var idi ki, 2003-cü ildə mən şəxsən müxalifətin favorit namizədini dəstəkləməmişəm və s. Belə suallar olur, ona görə hesab edirəm ki, indi geri gəlib o barədə qısaca mən məlumat verim. 2003-cü ilin prezident seçkiləri tam məsuliyyətlə deyirəm ki, mənim siyasi kariyeramın ən az sual olan və mənim aləmdə ən parlaq səhifəsidir. Və heç təsadüfü deyil ki, çox üzr istəyirəm bunu ifadə elədiyimə görə, təvəzzükarlıqdan uzaq olacaq. Amma məcburam deməyə, çünki bunu çox hallandırırlar. 2003-cü il seçkilərindən sonra, bir il sonra, il yarım sonra 2005-ci ilin seçkiləri oldu və o zaman Azərbaycan cəmiyyətinin protest elektoratının bizə münasibəti göründü. Biz faktiki ən üstün mövqeydəyik, belə ifadə edək. Nəyə görə bu belə oldu? Çünki 2003-cü ilin prezident seçkiləri başlayandan sonuna qədər mənim bir fikrim oldu. Müxalifət vahid namizədlə seçkiyə getməli. Açıq bəyan elədim ki, özüm namizəd olsam da mən də namizəd idim. Mən axıra qədər namizədliyimi saxlamayacam və vahid namizədin olması üçün əlimdən gələn hər şeyi eləyəcəm. O zaman, indi həmin o Bəxtiyar bəyin səhifəsində yazılmış sualı ilə belə xatırlatmadım. Yəni, bu suallar var. Nəyə görə, necə oldu ki, biz Müsavat Başqanı İsa bəyin yox, Etibar Məmmədovun o zaman namizədliyini dəstəklədik. 2000-ci ildə Xalq Cəbhəsində
Əbülfəz bəyin rəhmətə getməsi ilə müəyyən bir parçalanma yaranmışdı. Baxmayaraq ki, mən həm birinci müavin olaraq, həm də AXC Ali Məclisinin dəstəyi ilə legitim bir təşkilatı təmsil edirdim. Amma çox təəssüf ki, o zaman Müsavat Partiyası bizdən qopmuş qrupu Mir Mahmud Fəttayevin rəhbərliyi ilə deyil, təşkilatı tanıyırdı xalq cəhəsi kimi. Yəni 2003-cü ilin seçkilərində bizi Müsavat Partiyası partiya kimi tanımır. Hətta o zaman mən demişdim ki, yox, bizimdən vaxta vaxt gələr, tanış olar. O zaman bizim deməli yalnız əlaqəmiz Milli İstiqlal Partiyası ilədir. Milli İstiqlal Partiyası ilə indi yenə də bunu gənclər üçün danışıram. Mən 2003-cü ildə indi deyirlər ki, AMİP və onun sədri vaxtı ilə 93-cü ildə İyun çevrilişinə dəstək olub, sən onunla bir işlə olmuşsan, onu mən eləməmişəm. Məndən əvvəl 98-ci ildə Etibar Məmmədov prezident seçkilərində prinsipial müxalif mövqe ortaya qoyduğuna görə Əbülfəz Elçibəy Kələkidən qayıdandan sonra bütün olub keçənlərin üstündən keçərək onunla strateji əməkdaşlıq haqqında saziş imzalayır, xalq cəbhəsinin sədri kimi. Mən onu davam elətdirmişəm, çünki bu tərəfdə də heç seçimim yox idi. Məni partiya kimi, partiya sədri kimi tanımırdılar. Bu gün də yer gəlmişəm, məlumatınız olsun ki, Azərbaycan hökuməti məni AXCP sədri kimi tanımır. Deməli, AXCP-ni tanıyırlar. Deyirlər, AXCP var, amma onun sədri yoxdur. Deməli, belə bir absurd. Belə bir absurdları o zaman da mən yaşamışam. Amma buna baxmayaraq, həm London görüşündə, oradakı görüşdə olanların üçü də, məndən başqa digər üçü də şükür Allaha sağdır. Onlar da təsdiq edirlər. Oradakı görüşdə də mən vahid namizəddən yana oldum. Və seçkilərin keçirilməsinə bir az qalmış Milli İstiqlal Partiyasının sədri ilə, bizim dəstəklədiyimiz namizədlə ciddi söhbətlərimiz oldu. Və onu razılaşdırdıq ki, deməli, ona baş nazir olaraq müəyyən səlahiyyətlər vermək şərti ilə o namizədliyini geri çəksin və bizi partiya kimi tanımayan İsa bəyi dəstəkləyək. Bunu biz razılaşdırdıq. Amma çox təəssüf ki, ondan sonra bu alınmadı. Niyə görə alınmadı? Gecə ilə nə dəyişdi? Necə oldu ki, deməli, artıq ora saziş alınmadı? Bunlar haqqında indi mənə danışmaq düzgün deyil. Xüsusən də həmin həmkarlarım burada yoxdurlar. Ona görə də o barədə danışmıram. Mən özümə aid olan hissəni danışıram ki, baxmayaraq ki, biz Müsavat Partiyası tərəfindən partiya kimi tanınmırdıq, amma müxalifətin qurtuluşu üçün, hakimiyyət dəyişikliyinin olması üçün İsa bəy daha şanslı hesab etdiyimizə görə öz rəsmi müttəfiqimizə təkid elədik. Etiraf edirəm ki, o da axırda razılaşdı. Və bizim deməli konsepsiya qəbul olunmuşdu ki, sonuncu çıxışda Etibar Məmmədov namizədliyini geri götürəcək, İsa bəy dördlüyün vahid namizədi ola biləcəkdir. Qalanı artıq məndən asılı olmayan məsələdir. Ona görə də həmin zaman deməli vahid namizəd olmamasında özümü qətiyyən suçlu hesab eləmirəm. Yəqin ki, siyasətçi kimi hansısa yanlışlıqlarım var, olmamış olmaz. Amma inanıram ki, o 2003-cü ildə bağlı deyil. 2003-cü ildə mən mümkün olmayanlar deyirdim. Hələ ardında deyim ki, seçki başa çatdı. Əmin oldum ki, bizim səs verdiyimiz namizəd yox. İsa bəy daha çox səs aldı. İsa bəy zəng edib təbrik etdim və ona bildirdim ki, o zaman deməli bir gün sonra ya saat 4-də Qələbə meydanına Müsavat Partiyası miting üçün razılıq almışdı. Ona bildirdim ki, əgər mitinginiz 16-sı oktyabrda Qələbə meydanında anons edilmiş miting olacaqsa, tərəfdarlarımızı biz də ora çağıraq. Amma sonra oradan başqa hadisələr baş verdi, ona görə həmin miting baş tutmadı. Ona görə mən həmin dövr üçün əlimdən gələn hər şeyi eləmişəm. Sağ olun. Təşəkkür edirəm. Əlavə sual olan var? Maksud Əliyev, öncəliklər və sizi salamlayıram. Mən belə sırf siyasi gündəmlə uzaq bir sual vermək istəyirəm. Fikir verirsinizsə, İlham Əliyev son dövrlər xarici qüvvələr, yəni bir növü, belə deyim, Türkiyədə Erdoğan tipli hər bir məsələnin başında xarici qüvvələr, nə bilim, belə eləmək istəyir və bir də son zamanlar fikir verirsiniz ki, Zelenski kimi dar geyimlər geyinir, belə biraz bədən figurasını göstərir, səfərlərini, məsələn, müxtəlif sosial şəbəkələrdən video formatda yayımlayır, sizcə İlham Əliyev ümumiyyətlə nə eləmək istəyir?
Deməli, sualın ikinci hissəsini mən şərh eləməyim. Onu siz Amma birinci hissəsini əlbəttə ki, şərh eləyərəm. Bilirsiniz, heç bir sir yoxdur. Baxın, hamısı bir-birinin dediyini təkrarlayır. Bütün bu avtoritar rejim başçıları, indi daha qanlıları olan diktatorlar, onların hamısı xalq onlara qarşı səsini qaldıran kimi xalqı şantaj edirlər ki, xarici qüvvələr sizi danışdıran. Hamısı. Hüsnü Mübarək də belə danışırdı, Səddam Hüseyin də belə danışırdı, Daxşı, nə bilim, o Yəməndəki diktator da belə danışırdı, Benəli də belə danışırdı. Bütün deməli Tunisdəki danışırdı, belə danışırdı. Demək, onların hamısı belə danışırdılar. Lukashenko da belə danışır, Putin də belə danışır, Maduro da belə danışır. Bugün bütün, nə bilim, cənubdan şərqə bütün avtoritar rejim başçılarının hamısını bir-bir gözünün qabağına gətirsəz, məlum olacaq ki, bunların hamısı dırnaqarası patriotlardır, ancaq bunlar millidir. Haqqın tələb eləyən millət isə xarici ölkələrin əlində oyuncaqdır. Adama deyərlər ki, bu ölkənin 10 milyardlarla, əgər 100 milyardlar deyilsə hələ, 10 milyardlarla pulunun daşınıb offshorelara yığılmasına şərait yaratmış adamlar hansı haqla özlərinə milli deyə bilərlər? Bu ölkənin uşaqlarının 40%-i rəsmən UNESCO-nun hesabatına görə qan azlığından, qida çatışmazlığından, vitamin çatışmazlığından əziyyət çəkir. Belə davam eləsə, bir müddətdən sonra Azərbaycanda ordu toplamaq problem olacaq. Amma siz Azərbaycanın sərvətlərinə bu şəkildə əl qoyursunuz. Azərbaycanın sərvətləri hamısı bir ailəyə məxsus olmalıdır və sonra da durub millilikdən danışırsınız. Əgər bu günlərə həmin fəxr ünvanımız olan Şuşanı, digər torpaqları azad eləyən qazinin intiharıdırsa gündəmdə, siz israrla dirənmişsiniz ki, onun o adını da qoyublar prezident təqaüdü. Yaxşı, dünyanın başqa yerlərində başnazir təqaüdüdür. Təqaüd təqaüddür də, nə minnət qoyursan xalqa? Həmin o prezident təqaüdünü müəyyənləşdiriblər nə qədər? Birinci qrup əlil üçün 400 manat. Birinci qrup əlil bilirsiniz nədir? 80% həyat əlamətini itirmiş adam. 400 manatla nə eləmək olar? Necə yaşasın o adam? Heç onun dərman pulu eləyər? 350 manat ikinci qrup üçün. 300 manat üçüncü qrup üçün. Veteran üçün 80 manat. Amma İlham Əliyevin bacısının təkcə Parisdəki mülkləri 52 milyon avro. Hələ açılanıdır bu. Özünün Londondakı mülkləri 700 milyon dollar. Əmisi qızının Londondakı varidatı nə qədər? Bütövlükdə bunun necə milli olmaq olar belə? Necə iddia eləmək olar ki, sən deməli bu adamların hamının haqqını basıb yiyəcəksən. Sonra da deməli, bir ucadan da danışıb özünü milli, amma o adamların haqqını tələb eləyənləri antimilli adlandıracaqsan. Azərbaycan xalqı görmür, eşitmir, başa düşmür. Artıq İlham Əliyevin və onun ideoloji aparatının manipulyasiya eləyəcəyi azərbaycanlılar qalmır. Artıq internet zamanıdır, hamı hər şeyi bilir. Ona görə də bütün azadlıqları məhdudlaşdırıb. Dediklərinin hamısı əsassız olduğuna görə, xalq tərəfindən qəbul edilmədiyinə görə elementar yarış imkanı tanımır. Yaxşı, biz bu ölkədə dövləti qurmuş adamlarıq. Haradaydın onda o zaman? Bax, bu dövlətin varlığı, yoxluğu 80-ci illərin sonlarında, 90-cı illərin əvvəllərində müəyyənləşir. Haradasa bir nəslin adamlarıyıq. Nəyə görə mən o mübarizədə iştirak eləməliyəm, mən əqidə yoldaşlarım iştirak eləməlidir, o savaşda iştirak eləməliyik, sən yox. Belə milli adam idinsə, o zaman bir mövqə qoyardın ortalığa. Və yaxud, indi bu yaxınlarda məlum oldu ki, hətta Rusiya sülh məramlılarının Qarabağda olduğu vəziyyətdə belə bizim ordumuz müəyyən əməliyyatlar apara bilər. Bütün millət yığışdıq ki, azacıq yubatmaq lazımdır bu prosesi. Yaxşı, Putin təkid eləyir. Məsləhətləşəcəyin adamlar olmalıdır da. Yaxşı, başa düşdük, yoxdur, hər şeyi təkrar edirsən. Amma adam üzünə deyir ki, güya məsləhətləşirsən. Adam üzünə deyə bilərdin ki, güya ki, parlamentdən məsləhətləşirsiniz. Yəni, biraz yaşlı nəslin nümayəndələri xatırlayacaqlar. Məsələn, vaxtilə parlamentdə Heydər Əliyev belə müzakirələr açıb. Güya Heydər Əliyev istədiyi sənədi keçirdə bilmirdi. Amma o təzyiqlərin güclü olduğu vaxtlarda Heydər Əliyev belə bir müzakirə açdı parlamentdə, öncə səhv eləmirəm, 2 gün davam elədi. Parlamentdən kənar adamlar da dəvət olunmuşdu.
Yaxşı, Türkiyə bizim müttəfiqimizdir. Türkiyə ilə də məsləhətləşə bilməzdi. Rəsmən həmin gecə bir yox desəydin, milli olduğunu deyilir, ona görə deyirəm. Necə millisən ki, bir gün saxlaya bilmədin Putinin ordusunu sərhəddə, bircə gün saxlayardın, Azərbaycan ordusu məsələni həll edərdi, fakt qarşısında qalardı artıq. Heç kim etnik təmizləmə tələb eləmir ki. Kim yaşamaq istəyirsə Azərbaycanın qanunları ilə həmin ermənilər gəlib yaşayacaqdır. Amma silahlı qüvvələr, Arayik Artunyan özü dedi ki, 7 nəfərlə qalmışdım Xankəndidə. Hamı çıxıb gedəcəkdi, bircə gün lazım idi. Kim saxladı onu? Bugün özünü milli kimi təqdim eləyən. Amma biz özümüzü göstərdik ki, bizə olan bütün haqsızlıqlara rəğmən biz 2-ci Qarabağ savaşında bir dənə neqativ fikir səsləndirmədik. Rəsmən bəyan elədik ki, siyasi fəaliyyətimiz yalnız və yalnız orduya dəstəkdən ibarət olacaq. Sonra da fəxrlə deyirdilər ki, 2-ci Qarabağ savaşında milli birlik oldu, birincidə olmamışdı. Birincidə niyə görə olmamışdı? Çünki o zamanki müxalifət, Heydər Əliyevin də daxil olduğu müxalifət o zaman o milli birliyə imkan verməmişdi. Amma 2-ci Qarabağ savaşında milli birlik oldu nəyə görə? Çünki bizə edilən bütün haqsızlıqlara rəğmən biz dedik ki, söhbət vətəndən, millətdən, ordudan, əskərimizdən gedirsə, biz ordumuzun yanındayız. Ona görə də deyilən fikirlər tamamilə əsassızdır və Azərbaycan xalqının da gözü tərəzidir, ədalətlidir, hər şey görür. Buyurun. Yaxlaşır Türkiyədə suallar gedir, siz onunla nə qədər qarşı sual verirsən, onlara aydınlıqla cavab verirsiniz. Boynuma qoyursunuz ki, çox sual verəcəksiniz. Yox, mən Azadlıq Radiosunu sizin daimi dinləyicisi olmuşam. Buyurun. Orada məsələn, başqa liderlər dəvət olmanda maksimum 3 suala saxlatdırırlar ki, 3 suala cavab verin, qalanı sonra deyərsiniz. Amma sizə 10 sual ardıcılıq deyirlər, hamısını ardıcılıq deyir. Mənim sualım biri budur ki, yəni yadında qalandan başlayayım, yəqin çox istəyirəm çəkəcək. Milli hökumət devrilməsəydi, Azərbaycan indi haralarda olardı, indi haradadır. Buna bir də... İstəyirsən, mən buna cavab verim, sən də o birisini yadılasam. Yaxşı olsun. Deməli, çox maraqlı bir məsələdir. Əgər 93-cü ildə məlum çevriliş olmasaydı, Azərbaycan necə olardı? Azərbaycandakı demokratik hakimiyyət qalsaydı necə olacaqdı? Əvvəlan, hakimiyyət dəyişikliyi biraz sonra olacaq. Əbülfəz Elçi bəy əbədi hakimiyyət eşqi ilə ya da övladına hakimiyyəti ötürmək eşqi ilə gəlməmişdi hökumətə. Nə də o seçici saxtalaşdırası deyildi. Amma söhbət ondan gedir ki, demokratik hakimiyyət mövcud olsaydı nə olacaq? İki faktı nəzərinizə çatdırım. Biri ondan ibarətdir ki, iyul ayında artıq Azərbaycan neft kontraktlarını imzalayacaq. Baxın, 94-cü ilin 20 sentyabrında imzalanan kontraktlar bizim üçün daha əlverişli şərtlərlə 93-cü ilin iyulunda imzalanacaqdır. Və siz təsəvvür edin ki, bu qədər neft pulları oğurlamayan bir hökumətin əli ilə xərclənəcəkdir. Təkcə bunu təsəvvür edin ki, oğurlamayan bir hökumət bu qədər neft pulları ilə Azərbaycanın ən azı Şərqi Avropa həddində rifahına nail ola bilər. İkincisi, o zaman biz, mən şəxsən dövlət katibi təyin olunan kimi, prezidentin təbii ki, istəyi və razılığı ilə ordu quruculuğunu şəxsən öz himayəmə götürdüm. Və Türkiyədən gələn zabitlərin köməyi ilə 14 batalyonun təliminə başladı. Komando batalyonları, taburlar. Və həmin taburlar sentyabr ayına hazır olacaq. Əgər 14 komando, xüsusi təyinatlı taburları Azərbaycan ordusunda payıza hazır olsaydı, heç bir erməni, hətta Rus ittifaqı onun qarşısına dura bilməyəcəkdir. Biz Qarabağ məsələsini bir mənalı şəkildə həll edəcəkdik. Və Azərbaycanda demokratiya oturuşacaqdır. Qarabağ məsələsi həll olunduğuna görə, pul da gəldiyinə görə neft kontraktı ilə Azərbaycanda demokratiya oturuşacaqdır və mən əminəm ki, o proses davam eləyə bilsəydi, təbii ki, başqa faktorlar da maniə olacaqdır, başqa maniələr də olacaqdır. Amma biz o maniələrin hamısını aşa bilsəydik və ölkədə demokratiyanı qoruyub saxlaya bilsəydik, biz indi Şərqi Avropa səviyyəsində rifaha və demokratiyaya malik bir dövlət idik. Çox təəssüf ki, o fürsəti biz itirdik. İkinci sualınızı buyurun. Əlbəy, Türkiyə ilə münasibətlərimiz
başka sual vermek istiyorum. Buyurun. Sualınızı verin. Salam Hürmet Ağabey. Buyurun. Bilir ki, Azərbaycan hakimiyyəti Avropa Şurasının sazış imzalanmalıdır. Uzun müddətdə bunu yubadırlar. Amma bu dəqiqə hal-hazırda Ukraynada, Ukrayna və Rusiya arasında gedən müharibə və müəyyən şərait yaradır ki, məcbur qalıb o sazış imzalasıdır. O sazışın əsas bəndlərindən də iki bəndə görə olar. İmzalamazsınlar. Birinci bənd əsas bizə lazım olan bənd sərbəst toplaşmanın azadlığıdır. Əgər şübhəsiz ki, Azərbaycan hakimiyyəti istədiyi qədər uzatmaya çalışacaq ki, o sazışı imzalamaz. Və heç fikirlər də yoxdur. Birdən o sazışı imzalamazsa belə, mənə elə gəlir ki, hazırki situasiyada gələcək payız aylarına yaxın istirahət keçəndən sonra deyir ki, Azərbaycan cəmiyyətin təbirincə. Mitinqlərə başlanılsa, onda qərb də Azərbaycan cəmiyyətinin və müxalifətinin arxasına dura bilər, beynəlxalq situasiyasına yol verir. Və sizin buna münasibət edirsiniz. Çox sağ olun. Əvvəlcə dəqiqləşdirək ki, bəli, Azərbaycanla strateji tərəfdaşlıq haqqında saziş Avropa Birliyinin arasında gedir. Onu uzada-uzada gəlirlər. Amma ehtimal yüksəkdir ki, nəhayət bu il imzalansın. Sizin də dediyiniz kimi, beynəlxalq konyunktura şərait yaradır ki, məhz bu il o saziş imzalansın. Saziş çox böyükdür. Orada təkcə siyasi məsələlər deyil, orada çoxlu sayda iqtisadi məsələlər var. Və hətta ilk baxışda paradoksal görünsə də, mən sizə deyə bilərəm ki, sazişin əslində siyasi tərəfləri razılaşdırılıb. Siyasi tərəflərində orada azadlıqlar da var, hüquqlar var, müxalifətə münasibət var və s. Onları indi hökumət necə yerinə yetirəcəyini bilmir, amma hə deyib. Bilirsiniz nəyə hə demir? Korrupsiya və monopoliya ilə bağlı olan hissələrə hə demir. Ticarət hissəsinə hə demir. Azalın monopoliyasının dağılmaması Azərbaycanın Avropa Birliyi ilə saziş imzalamasının qarşısında ən böyük maneələrdən biridir. Deməli, Avropa Birliyi tələb edir ki, Azərbaycan azad hava məkanına qoşulsun Avropanın. Yəni, sosial şəbəkələrdə o tez-tez deyirlər ki, o müxtəlif ucuz bilet satan avia şirkətlər ki var Avropada, onlar rahat şəkildə Bakıdan da reislər açsınlar Avropa ölkələrinə. Amma Əliyev hökuməti deyir ki, yox, azalın monopoliyası qalmalıdır. Oradan görünür, çox pul qazanırlar. O cümlədə, həmin o iqtisadi saziş, bank sektorunda, sığorta bazarında, maliyyə bazarında monopoliyanın ləğvini nəzərdə tutur. Təsəvvür edin. O saziş imzalanandan sonra Avropa bankları Azərbaycan bank bazarına gələcək və nə olacaq? Ucuz kredit verəcəklər. Bax, bizim hökumətimiz, buna nə qədər bizim deyə bilərik bilmirəm, Azərbaycan hakimiyyəti həmin o beynəlxalq bankları Azərbaycana buraxmır ki, sizlərə ucuz kredit verər, siz Paşa Bankın, digər ailə banklarının o 23-25 faizlik deməli faiz təzyiqindən xilas olarsınız birdən. Birdən Avropa bankları gələr sizə 4-5 faiz illik kredit verər. O olmasın deyə Azərbaycan xalqı milyonlarla insan ailə banklarına illik 20-25 bəlkə daha yüksək rəqəmlərlə faiz ödəsin deyə o bankları buraxmırlar bura, o cümlədən sığorta şirkətlərini buraxmırlar bura və əsas məsələlərdən biri budur. Çox təəccüblü də olsa, biz elə bilirik ki, əksəriyyətimiz mübahisə yalnız demokratiya ilə bağlı, azadlıqlarla bağlı. Amma təkcə bu o məsələ deyil. Mübahisə həm də bax bu monopoliya ilə bağlı məsələdir. Həmin bu korrupsiya layihələri ilə bağlı məsələdir. Azərbaycan hakimiyyətindəki olan qrupun gözü doymur. Bu qədər var dövlətlə yenə də talamaq haqqında planlar qurulur. Qaldı ki, hə, sualınızın ikinci hissəsini cavablandırmadım. Aksiyalarla bağlı məsələ. Aksiyalarla bağlı məsələ bizim ilk növbədə daxili məsələmizdir. Açıq bunu. Azərbaycan cəmiyyəti kütləvi etiraza hazır olanda bunu etmək lazımdır və o zaman xalqın da dəstəyi olacaq. Azərbaycan cəmiyyəti hazır olanda. Amma bu günə qədər hələ Azərbaycan cəmiyyəti daha çox ona köklənib ki, sonuncu dəfə biz hörmətli Tofiq bəyin təşəbbüsü ilə keçirilən aksiyada da bunu gördük. Azərbaycan cəmiyyəti çox təəssüf ki, ona köklənib ki, yığışın, aksiya eləyin, biz baxaq. Çox təəssüf ki.
Bak belə bir vəziyyət var. Ona görə nə vaxtı, əgər o ovqat olsa ki, bəli düşün qabağa biz də gəlirik sizinlə birlikdə. Hamımız orada olacağıq. Sizi meydanda tək qoymayacağıq. Biz başa düşürük ki, bu ümum xalq hərəkatı olmalıdır. Tək bir partiyanın, müəyyən bir qrup adamların məsuliyyəti deyil. Hə, o zaman biz meydanlarda olacağıq, mitinglərlə bağlı qərar verməyə tərəddüd etməyəcəyik. Əlbəy, buyurun. Əlbəy, məsələn siz danışırsınız, sizi dinləyirlər. Dinləyir, sonra deyir ki, bu da gəlsə özün fikirləşəcək, ailəsini fikirləşəcək, xalq yada düşünəcək. Deyirsən ki, qardaş, bunu yığır, bunu gətir, xoşuna gəlməz, onu da yıxarsan, başqasını gətirərsən. Deyir ki, mən işim gücüm qutarır belə, onu yığ, onu gətir, onu yığ, onu gətir. Buradan mən, yəni ki, sizə xahişimiz olur ki, yəni xalqa, insanlara, vətəndaşlara vəzifəsi nədir, borcu nədir, hüququ nədir, onu izah edəsiniz ki, insanlar, yəni bu hökumətin 30 il davam eləməyində, yəni bu hökumətin sərt olmağından bərabər xalqın da günahı çoxdur. Xalq, yəni ki, həqiqət xalq, haqqından, hüququndan, vəzifəsindən, borcundan istifadə edən çoxdur, bu hökumətin ömrü bu qədər olmaz. İkinci sualımda mən Saltı rayonu Soltarabad kəndindən. Orada bir, indi insanlar deyəcək ki, bu qısa problemdir, amma dolayısıyla hamıya təsiri var, Əli bəyin dolayısıyla edəcək. Harsa bir 10 dənə kəndin Hacı İbrahim Nehrəmli var. Burada dənizdə şəhər salırdı, nəsə belə başlıqdan nəsə biraz. İndi gəlib orada 10 kəndin suyun kəsib, 70 kəndin zamanında həqiqi soyqırım yaşadırlar. Nə oranın qazında kəsirlər, suyunu da verirlər. Belə deyək, 3-4 ilə elə bir soyqırım eləmək istəyirlər ki, cəmat oradan özü qatsın, o torpaqları da elə keçirsinlər. Belə də deyirlər ki, bu paşaqların işlərini aparır orada. O dövlətin boş torpaqları vardı, oraları götürürlər. 7-8 ildə insanlar xəbərlərə də çıxır, içməyə də su tapa bilir. Sağ olun. Çox sağ olun. Birinci məsələ ilə bağlı, bizim o vətəndaşımız ki, deyir, bunlar da gələcəklər, özləri yeyəcəklər, dağıdacaqlar. Siz də deyirsiniz ki, qoy gəlsinlər, yeyib dağılsalar, siz də qovarsınız. Düzgün yanaşma deyil. Siz onlara deyin ki, onlar axı gəlmişdilər. Yemədilər, dağıtmadılar. Mən bu ölkədə 3-4 ən mühüm vəzifədən birini daşımışam. Mənim əgər yemək dağıtmaq arzum olsaydı, əvvəlcə prezident aparatında ərazi idarə etmə orqanları şöbəsinə, yəni icra başçılarının işinə rəhbərlik eləmişəm. Sonra da dövlət katibi olmuşam. İndi onu hamı bilir Azərbaycanda, artıq Azərbaycan hakimiyyəti xalqımızın hamısını rüşvət üzrə demək olar ki, məlumatlandırıb. Rüşvət almaq istəyən adam elə bir ayda, bir ildə də filan qədər rüşvət ala bilər. Deməli, biz o sınaqdan şükürlər olsun ki, alınacaq çıxmışıq. Biz onu eləməmişik, o imkanımız olub, eləməmişik. Bir var ki, bağlı boxcadır, bilmirsən imkanı olsa necə olacaq. Amma bir də var ki, bizim imkanımız olub. İkincisi, Azərbaycan cəmiyyəti bunu bilir. Varlanmağı qarşısına məqsəd qoymuş adam nə qədər məlumatsız adam olmalıdır ki, inansın ki, kimsə bu ölkədə varlanmaq üçün Əliyev hakimiyyəti ilə mübarizə aparır. Pul olar da, vəzifə olar da. Kim varlanmaq istəyirsə gedir qoşulur oralara, bir mövqeyində onlara verirlər. Hamı ilə bir yerdə, bütün hökumət komandası ilə bir yerdə onlar da çapıb talayırlar. Daha onlarla mübarizə aparmaq lazım deyil ki, varlanmaqdan ötürü. Varlanmağı qarşısına məqsəd qoyan adam gənc yaşlarında prokurorluqda işdən imtina eləməzdir. Dövlət katibi vəzifəsindən imtina eləməzdir. Millət vəkilliyindən imtina eləməzdir. İndi mən ona görə razı deyiləm ki, yox, gələr baxarıq ki, necə olacaq. Əminliklə deyirəm ki, biz Rəsulzadə Elçibəy yolu ilə gəlib, hakimiyyətə necə gəliriksə elə də gedəcəyik, biz hakimiyyətə varlanma məqsədi ilə yanaşmır. Ümumiyyətlə, varlanma bizim hədəfimiz deyil. Bu gündə, təfsilatını danışmayayım, bu gündə istəsən varlanarım. Heç mövqəmi dəyişməyə də ehtiyac yox. Heç mövqəmi də dəyişmərəm, sadəcə biraz az danışaram. Bax, bu qədər. Azı verməyəm. Bəli. Ona görə də bu məsələdə bir mənalı olmaq lazımdır. Bəli, biz xalqımıza xidmət eləmək istəyirik. Ona görə də nəyin ki, varlanmağı əsas saymırıq. Biz həyatımızı, azadlığımızı, ailəmizi, doğmalarımızı riskə atırıq bu mübarizəni aparanda. Nə varlanma? Biz heç insanca başqaları kimi yaşamaq imkanını belə əlimizdən veririk bu ali məqsədlərə çatmaqdan ötürü. Ona görə də açığı biraz da inciyirəm. Ömrümüzü qurban verdiyimiz xalqımızın bəzi nümayəndələri elə reaksiya görsədən də
biraz da narazı qalıram ki, yaxşı biz demək olar ki, bütün həyatımızı vermişik sizin haqqınızdan, hüququnuzdan ötürü. Sizin, bəli, mənim yox. Çünki mənə bütün gənc yaşlarımdan hər zaman vəzifə təklif olunur. Universitet qurtarmışam, dərhal prokurorluğa təyinat almışam. Yaxşı ora getməmişdim, universitet müəllimi olmuşam. Ondan sonraki vəziyyəti də demişəm. Günü bu gündə. Amma mən deyirəm ki, mən o dövlətdə rahat yaşaya bilmərəm ki, oranın qəhrəmanı, qazisi, ailəsini saxlaya bilmədiyi üçün, dərman ala bilmədiyi üçün, uşağının üzünə baxa bilmədiyi üçün özünü yandırır, özünü öldürür. Mən belə bir ölkədə firavan rahat yaşaya bilmərəm. Mən onun mübarizəsini aparıram. Amma çox təəssüf ki, deməli hələ də bizi başa düşməyən, bizi olduğumuz kimi qəbul etməyən soydaşlarımız var. Zaman-zaman onlara da gərək izah edək. Sualınızın ikinci hissəsi. Mən konkret olaraq hansı oliqarxın hansı ərazilərdə suyu kəsdiyini dəqiq bilmirəm. Amma dəqiq bilirəm ki, ölkədə İlham Əliyevin və ətrafındakı oliqarxlara məxsus olan, hal-hazırda aktiv şəkildə işləyən 48-49 agropark var, agroholding var. Agroholdinglərin hamısında onlar dövlətin resursları ilə böyük təsərrüfat qurublar, böyük təsərrüfat qurublar. Dövlətin, bax, Azərsu da onlara işləyir, Azər Enerji da onlara işləyir, Sokar da onlara işləyir. Dövlətdən subsidiya da alırlar və üstəlik Azərbaycan xalqının ümumi istifadəsində olmalı olan suyu da ilk növbədə onlara verirlər. Nə oldu? Su birdən-birə yoxa çıxdı. Niyə yoxa çıxdı su? Çünki oliqarxların təsərrüfatları doyunca su içməlidir. Həm də elə-belə yox, doyunca. Və ona görə də təqribən 250 min hektar əlavə əkin sahəsi artırırlar həmin o oliqarxlar. 250 min hektar. Həmin o 250 min hektar torpaqların suvarılmasına suyun əsas hissəsi gedir. Yerdə qalan adamlar da sizin dediyiniz o əziyyəti çəkirlər. Yenə də hara getsən, xalqla hesablaşmayan bir hakimiyyətdən söhbət gedir. Sağ olun. Buyurun. Əli bəy, başda olmalı, hər kəs salamlayacaq. Əli bəy, mən sualım bundan ibarətdir ki, bugün Azərbaycan xalqının öz tarihinə biganəliyi, müxalifət ətrafında birləşməməyi nədən ilə gəlir? Siyasi repressiyaların qorxusundan mı? Siyasi savadsızlıqdan mı? Yoxsa hökumətin əlində olan televiziya kanallarını izləyən böyük bir kəsmə görə mi? Yoxsa ki, 2003-cü ildə iddia edilən qələbəsini müdafiə etməyən müxalifət partiyalarına görə? Çox sağ olun. Çox sağ olun. Ciddi bir məsələdir. Motivindən asılı olmayaraq hamımızı narahat edən məsələdir. Yəni, hərə bir bucaqdan baxır, amma hamını narahat edir ki, bu qədər dəhşətli haqsızlıq olsun ölkədə, amma insanlar kütləvi şəkildə öz haqqı uğrunda mübarizə aparmasın. Bunun motivini araşdırmaq lazımdır. Və mən belə cümlə edirəm ki, burada birincisi məlumatsızlıq əsas deyil. Azərbaycan xalqı artıq məlumatlı. Çıxın, küçədə sorğu aparın. Qohum əqrəbənizin arasında, məhəllənizə sorğu aparın. Azərbaycan xalqının 90%-dən artığı sizdən də, məndən də yaxşı danışacaq ki, bunlar necə oğrudurlar, necə korrupsiyonerdirlər, hətta elə rəqəmlər deyəcəklər ki, biz eşitməmişik. Elə deyil. Demək ki, bu məlumatsızlıq söhbəti deyil. O cümlədən, haqq ədalət uğrunda mübarizə aparan insanlara verilən represiyalardan da, haqsızlıqdan da xəbərdarlar. Seçki saxtakarlığında əla bilirlər. Seçki saxtakarlığının bu ölkədə yüz minlərlə şahidi var. Baxın, o bütün seçki məntəqələrində, dairələrdə, o seçkiyə ki, saxtalaşdırılır, bütün o dövlət idarələri iştirak edir o prosesdə. Yüz minlərlə insan özü şahiddir ki, seçkiləri necə saxtalaşdırırlar. Burada da problem yoxdur, hamı bunu bilir. Televiziyalar əvvəl manipulyasiya edir. Bəli, haqlısınız. Bir ara mən xatırlayıram ki, orta və yaşlı nəsil xatırlayacaq. Məsələn, deməli, idman və show biznes xəbərləri Azərbaycan gəncliyini belə 90% çəkmişdi özünə. O dövr yadınızdadır. Siyasi xəbərlər maraqsız baxılırdı. Demək olar ki, hökumət o zaman bacarmışdı ki, mən söhbət nə bilim, 15-20 il bundan qabaqdan gelir. O zaman ASTV-nin auditoriyası hələ geniş idi televiziyaların ümumiyyətlə. Çünki internet geniş yayılmamışdı. Və o zaman həmin o televiziyalar vasitəsilə ictimai rəyin manipulyasiyası baş verirdi, xalq aldadılır. Amma indi internet geniş inkişaf edir, açıqır. İnternet geniş yayıldığına görə, internet televiziyaların, sosial şəbəkələrin sayəsində
bugün milyonlarla Azərbaycanlı məlumatlıdır. Ona görə televiziyaların manipulyasiyası da əsas deyil. Hansısa söz verib, sonradan sözünü tutmayan, tutaq ki, məsələn, seçkidə qalib gəlib, amma səsini qorumayıb, hansısa bir müxalifətçindən inciyib, o da bəhanədir. O çoxdan olub bu tarafı. Ondan sonra saysız hesabsız müxalifət adından adamlar çıxıb siyasi səhniyə. Onu bəyənmirsən, o birisinin ardında git. Heç birini bəyənmirsən, özün çıx meydana. Heç bir məhdudiyyət yoxdur ki, sizin hər biriniz, hər bir Azərbaycan vətəndaşı çıxıb sabah iddia edə bilər ki, heç mən başqa bir müxalifət lideri tanımıram, özüm mən lider. Çıx ol lider. Deməli, bu argument də yoxdur. Nə də argument? Mən burada iki argument görürəm. Biri yardımcı, biri əsas. Yardımcı argument odur ki, uzun zaman Azərbaycan müxalifətində xalqı aldadıblar ki, asan qələbə mümkündür. Özü mübarizə aparmayan insanlar, o fədakarlıq etmək istəməyən insanlar, xalqı da özü ilə bir yerdə aldadıblar ki, güya onlar hansısa sehirli yol bilirlər. Həbsə getməyəsən, işdən çıxarılmayacaqsan, miting eləməyəcəksən, seçki saxtakarlığı ilə yaxa-yaxaya yapışıb mübarizə aparmayacaqsan, amma günün birində azad olacaqsan. Deməli, xalqı buna aldadıblar, bir hissə o asan yolu gözləyib. Amma indi o yalancı şarlar partlayıb gedir. Amma vaxt alırlar da, hər bir yalanın ifşa olunmağı vaxt aparır. Biri deyirdi ki, seçki olacaq, seçki ilə sizi azadlığa aparacaq. Güya seçki olmayıb indiyə qədər. Güya seçkilərdə müxalifət olmayıb. Gördük, seçki də oldu, iştirak elədi, seçki alınmadı. Amma neçə il vaxt getdi? O birisi deyirdi ki, İndiyə qədər deməli eləyənlər bilməyiblər. Biz təzə yol tapmışıq. Tutaq ki, nə bilim, biz divarları yazacağıq. Nə edəcəyik? Günün birində hamımız azad olacaqsınız. Nə qədər adam durub baxırdı. O birisi deyirdi ki, nə bilim, armaturla gəlin 1% axşamı sizin hamınızı azad edəcəyik. Amma indi gülürük. Amma zamanında onların hərəsi 1 il, il yarım, 2 il vaxtımız alıb. Olmuyor bu. Bir başqası başqa bir vəd eləyirdi. Bəli, bir başqası başqa şey vəd eləyirdi ki, belə asan yollar var, sizə demirlər. Bu, Əli Kərimli də ətrafına aparıb həbs elətdirir. Güya ki, yaxşı həbs olunan mənim ailəm, mənim doğmalarım, mənim silahdaşlarım. Sənin mi canın yanır? O işgəncəyə məruz qalan şəxsən özü. O tutulan mənim ailə üzvü. O tutulan mənim əzizlərim. İndi sən mənə mi deyirsən bunu? Mən indi soruşuram səndən. Hansı azad olmayan ölkədə itki vermədən? Məhrumiyyət yaşamadan, mübarizə aparmadan, həmin o avtoritar rejimlərin dəyişikliyi mümkün olur. Hansında olur bu? Deməli, bu yardımcı faktordur ki, xalqı uzun müddət bəli aldatdılar. Hər yalancı şarın partlaması bir il, il yarım, iki il vaxtımızı aldı. Bu oldu. Amma əsas faktor bu da deyil. Əsas faktor qorxudur. Çox təəssüf ki, Azərbaycan vətəndaşlarının hamısı fədakarlıq eləməyə hazır deyil. Özü böyük fədakarlıqdan söhbət getmir açıq. Məsələn, böyük fədakarlığı kim eləyir? Böyük fədakarlığı bu prosesə peşəkarcasına girən, siyasi məhbus həyatı yaşayan, ya müxalifətdə, ya vətəndaş cəmiyyətində ciddi iddia ortaya qoyan, məsələn, Xalq Cəbhəsi Rəyasət Heyətinin yarıdan çoxusu keçmiş siyasi məhbuslardır. 3 il, 5 il həbs keçiblər. Rayon şöbə sədrlərimizin təqribən yarısı Bakıda keçmiş siyasi məhbuslardır. Təşkilat şöbəsinin əməkdaşları və başqa fəallarımız. Vətəndaş cəmiyyətinin fəallarının, o populyarlarının hamısı demək olar ki, 14-19-cu il repressiyalarından keçdilər. Burada uzun müddətli həbs var. Bu gündə həbsdə olanlar var. Bu gündə həbsdə olanlar var. Məsələn, buradan, indi mən söhbətə başlamışdan görüşdüm. Siyasi məhbus Xalq Cəbhəsinin üzvü Fünhan Kərimlinin atası burada iştirak eləyir. Deməli, siyasi məhbuslar bu gündə var. Təkcə Xalq Cəbhəsinin 6 üzvü bu gündə məhbusdur. Yəni, bu ağır risk. Mən başa düşürəm ki, hər bir sadə vətəndaş bu ağır riskə getməyə bilər. Buna biraz düşünülmüş, hazırlıqlı adam lazım. Amma sən uzaq başı, məsələn, bizim, mənim təşkil elədiyim aksiya gələcəksən, sıravi vətəndaş kimi, sənin qolundan biraz kobudluqla tutub atacaqlar avtobusa, ya şəhərin hansısa kilometrində avtobusdan buraxacaqlar, ya tutaq ki, pis halda, ən pis halda polis bölməsinə aparıb, orada bir-iki fiziki zorakılıq göstərəcəklər, ən pis halda da inzibati həbs yaşayacaqsan. Açıq danışaq da, sadə vətəndaş üçün daha bundan yuxarı repressiya yoxdur. Elə deyil, indi qardaşım, bacım, övladım, qoy tərəzinin gözünə,
zorakılıqla qolundan yapışılacaq, qolun vurulacaq. Bir iki deyək ki, sənə zərbə vuracaqlar, yumruq vuracaqlar, təpik vuracaqlar. Ən pis halda da 10-15 sutka olsun, 30 sutka həbsdə görəcək, yaşayacaqsan ya da bütün ömrün boyu qul kimi yaşayacaqsan. Bunu ölçmək lazım, tərəziyə qoymaq lazımdır. Bizim cəmiyyətimiz hələ ümidlidir ki, özüm şəxsən risk eləmədən bu iş mənsiz həll olunsun. Mən çarəm yoxdur, mən tutaq ki, nə bilim, ailəmdə bir nəfər dövlət vəzifəsini işləyir, onun maaşı gəlməsə biz dolana bilmərik, amma yüz minlərlə ailə var ki, dövlət vəzifəsində işləyən yoxdur, onlar da acından ölmürlər, bir yolunu tapırlar. Mənim xəstəliyim var, ailəmdə işləyən yoxdur, mən tutsalar, ailəm aç qalar. Və tutulanlar necə olsunlar? Onların ailəsi yoxdur. Bu tutulan adamların ailəsi yoxdur, onların uşağı yoxdur. Ona görə də bu, yanlış ümid ki var, yanlış ümid ki var. Güya ki, mənsiz bu iş həll olar. Mənim üzürlü səbəbim var. Mən elə monitor arxasından baxım, siz görün, ne inirsiniz? Bizim xalqımızın axı populyar misallarından biridir, ilanı Seyid Əhməd Əli ilə tutmaq. Ha? İndi çox bilmişik də, hamımız istəyirik ki, kimsə qabağda geçsin, bunu eləsin. Biz də elə kənardan baxarıq. Hətta bəlkə bir kənardan irad eləyər ki, onu elə yox, elə eləməzlər, elə yox, belə elə. Tax ki, ekranın qabağından hələ məsləhət də verəcəyik ki, elə yox, onu elə eləməzlər, hamımız peşəkarıq, hamımız hər şey bilirik. Amma fədakarlıq eləmək mərhələsinə gəlib çatmamışıq. İndi, bax, bu barədə niyə mən açıq danışaq? Siz sual verdiniz, mən də açıq cavab verdim. Biraz pərdəli də danışa bilərdim. Açıq ona görə danışıram ki, xalqımızla ortalada gizlin bir şey qalmasın. Xalqımız bilməlidir ki, nə vaxta qədər o manevr eləyib, öz üstündən bu məsuliyyəti atacaq, iş düzəlməyəcək. Yox, düzəlməyəcək. Biz, məsələn, ola bilər ki, məsələn, xalq cəhbəsinin fəalları deyərlər ki, təzədən biz bir dəfə, iki dəfə, beş dəfə də tək başına gedək, aksiyalar eləyək, eləyərik. Nə qədər cəsur olduğumuzu göstərərik. Xalqın qabağında o minnətdən qurtararıq, amma xilas yoxdur. Tək cəhbəsilərin gücü ilə, tək Milli Şuranın, başqa müxalifətin gücü ilə bu qədər böyük zorakılıq maşınını dəyişmək imkanı yoxdur. Ona görə mən açıq danışıram ki, əziz həmvətənlər, çox böyük riskdən söhbət getmir. Balaca bir riskiniz var. O riski eləyəcəksiniz və həyatınız dəyişəcək. Və həyatınız dəyişəndən sonra illərlə peşmançılıq keçirəcəksiniz ki, mən o balaca riski niyə vaxtında eləmədim? Mən niyə meydanlara o əvvəlki illərdə çıxmadım? Heyif o fürsətlərə. Nə qədər mən fürsətlər itirmişəm özüm üçün, ailəm üçün, dövlətim üçün, millətim üçün? Əminəm, biz iki şeyə peşman olacaq dəyişikliklərdən sonra. Dəyişikliklər o bir mənalı olacaq, zaman söhbətidir. Amma dəyişikliklərdən sonra iki şeyə biz adım kimi əminən peşman olacağıq və bu videolarda çəkilir qalacaq, sonra buna istinad edərsiniz. Bir, hamımız təəccüblənəcəyik ki, biz kimlərin əsarətində bu qədər uzun müddətdə qalmışıq? Biz kimlərə dözmüşük bu qədər müddəti? İki, kaş ki, o balaca riski 10 illərcə öncə eləyərdik. Mənim, ailəmin, doğmalarımın həyatı məhv olmazdı. Biz nə qədər böyük səhv eləmişik, o balaca cəsarəti vaxtında nümayiş elətdirməmişik. Onun peşmançılığını çəkəcəyik. O peşmançılıq daha uzun müddət olmasın deyə tez toparlanmaq lazımdır. Mən sualları etiraz eləmirəm. Təkid edən varsa, onu da qısa cavab verəcəm, amma məncə artıq yekunlaşdırmaq lazımdır. Bir sual verəcəm. Buyurun. Çıxışınızın bir neçə yerində Qarabağ müharibəsinin qadirləri ilə bağlı problemlərə çıxış verdiniz. Və sonra da qeyd etdiniz ki, Qarabağ müharibəsində ordunu dəstəkləmişsiniz. Amma bu ordunun ali baş komandanı və onun komandası da məlum yapay hükümətidir. Siz həmçinin ordunu dəstəkləyərkən hökuməti də dəstəkləmiş olursunuz bu düşüncənizlə. İkinci problem, məsələ isə qazilərin problemidir ki, qazilərin problemi həmin müharibə ilə bağlıdır. Siz müharibəni deyil də, müharibəyə əleyhinə çıxışlar etsəydiniz, necə olardı? Salam qədər. Biraz aydınlaşdırın. Müharibəni deyil də, müharibə əleyhinə çıxışlar etsəydiniz, müharibən necə olardı? Aydındır. Birinci hissə ilə bağlı. Mənə elə gəlir ki, kifayət qədər aydındır məsələ. Mən 2-ci Qarabağ savaşında məhz ordunu, əskər və zabitlərimizi dəstəklədiyim üçün hökumət və onun
propagandaçıları mənim dəstəyimi saymadılar. Dedilər ki, o Ali Başkomandana vermirdi dəstək. O orduya dəstək verirdi. Yadınızda var? Bəli. Ona görə də bizim üstümüzə gəldilər, bizə qarşı əks kampaniyalar getdi. Onlar onu saymadılar, amma mən onların sayması üçün heç eləmirdim ki. Mənim onlara dəstək vermək fikrim yoxdur. Amma ordumuzun yanındayıq. Hətta bundan sonra da, hansısa bir situasiyada, mən açıq deyim sizə, deməli, məsələn, mən bu saat yeni bir savaş istəmirəm, açıq fikrimi bildirirəm. Yeni bir savaş hal-hazırda istəmirəm. Vaxtında fürsəti verdi əldən. İndi hal-hazırda olacaq savaş Rusiyaya xidmət edəcək, ona görə istəmirəm. Yəni, status quo dəyişməyəcək, Rus ordusu oradadırsa, o orada böyük dəyişikliyə imkan verməz. Özümüzü aldatmayaq, nə Xankəndi, nə Xocalı, nə başqa bir yerləri Rus ordusu orada ikən bizə verməz. Sadəcə burada, deməli, konflikti uzada bilərlər ki, Rusiyanın mövqeyi güclərdir. Ona görə mən yeni bir müharibənin əleyhiniyəm. Amma yenə də, açıq etiraf edirəm, belə bir savaş olarsa, yenə də ordumuzun, əsgərimizin zabitinin yanında olacaq. Orada heç bir problem yoxdur. Bu bizim dünya görüşümüzdür. Torpaq üçün, vətən üçün, işğalcı olmayan, vuruşan ordu, əsgər və zabit xalqının dəstəyindən əmin olmalıdır. Sualınızın o bir hissəsi yadında narahat olmayın. Nəyə görə ordumuza dəstək oldu? Nəyə görə müharibə əleyhinə çıxış eləmədik? Buna görə ki, bizim torpaqlarımız işğal oldu. Mən nəinki orduya dəstək vermişəm, mən özüm çiynimə silah alıb gedib vuruşmuş adamım. Ona görə də əlbəttə ki, Azərbaycan xalqının haqqıdır. O, mən bilirəm, mən müxtəlif yerlərdən belə təbliğatlar var, pasifist hərəkatlar var, müharibə əleyhinə hərəkatlar var. Nə gözəl, indi Rusiyada olsun o. Rusiya pasifistlərini mən dəstəkləyirəm. Bu saat indi Rusiyada Yaşin kimi müharibə olmasın deyib, kişi kimi gəlib oturdu. Rusiyada 10 il iş alır, mən onu dəstəkləyirəm. O bir mövqeydir, işğalcı müharibədən imtinadır. Rusiyada bu başqa məsələ. Amma məsələn, Ukraynada indi müharibə əleyhdarları niyə yoxdur? Və varsa kim onları dəstəkləyir? İşğalcı gəlib sənin torpaqlarını işğal edir. Burada bəzi dostlarımız, həmkarlarımız, nə bilim, həmvətənlərimiz səhv salırlar. Biz belə bərabər tərəflərin savaşında deyilik. Bizim torpaqlarımızı gəlib işğal edirlər. O torpaqlar bizim torpaqlarımızdır. İndi nə olsun ki, bu günləri bizim hakimiyyətimizi təmsil edən adamların buna haqqı yoxdur, biz onları istəmirik, bizim onlara münasibətimiz neqativdir. Amma bu faktı dəyişə bilməz axı. O cür Cənnət Ağdamı, Füzulini, Cəbrayılı, Qubadlını, Füzulini, Laçını nə günə qoyublar? Hamısını darmadağın ediblər. Xocalını kim törədir? Bizə qarşı olub bu savaş, ona görə də əlbəttə ki, o torpaqların azad olunmasından ötürü savaşa dəstəyimiz yerində olub. Dediyim kimi, bu gün də hesab edirəm ki, düz olub və əksinə çıxı mən təsəvvür eləmirəm. Mən təsəvvür eləmirəm ki, Azərbaycan ordusu gedir bizim işğal altındakı torpaqları azad eləməyə və əl-kərimi də onun əleyhinə çıxış edir. Mən bunu heç bağışlayın, heç təsəvvür belə edə bilmirəm. O nəticələri də bilirdiniz ki, belə olacaq. Niyə belə olacaq? Yəni, bu qazi ölümləri, hərbçilərə qarşı haqsızlıqlar, bunların nəticəsini bilirdiniz. Aydındır. Deməli, birincisi, elə bir savaş yoxdur ki, orada itki olmasın. Biz görür, Azərbaycan hökumətini şəxsən mən qınamışammı ki, bu savaşda 3000 nəfər biz şəhid vermişik. Bir dənə mən belə çıxışma rast gələ bilərsiniz, yox. İki şeyə görə qınayıram mən. Mən qınayıram ki, 3000 şəhid verilmişdi, 12000 qazi var idi, bir gündə davam eləyib nöqtəni qoymaq lazım idi. Bir buna görə qınayıram. İki qınayıram ki, bu insan vətən sağ olsun deyib, biz də hamımız millətcə alqışlayırdıq, yola salırdıq onu orduya, gedib sağlamlığını itirib, qolunu, qıçını, gözünü itirib, yataq xəstəsi olub. O, indi dərmana möhtac olmalı deyil, o pula möhtac olmalı deyil, o özünü yandırmaq həddinə gəlib çatmalı deyil. Ona sən, hökumət, pul verməlisən, qayğı göstərməlisən, ondan ankorluq etməməlisən. Bu başqa şeydir. Amma bir anlıq düşünün ki, bu günləri, məsələn, sizin mövqeyinizdə, indi bir müharibənin üstündən 20 ay keçib, indi sizin mövqeyinizi ifadə eləmək Azərbaycan cəmiyyətində daha asandır. Amma bir özünüzə sual verin. İndi siz bu mövqe ilə Ukraynadakı siyasi rəhbərlərin qarşısına keçib, desəz ki, sizin gündə 200 nəfər Ukraynalı ölür. Sizin əliniz qana batır. Necə siz müharibə aparır? Deyə bilərsiniz bunu? Deyə bilmərsiniz. Yox, nə fərq edir ki, 12 torpaqdır, mənimki torpaq deyil. 13 də torpaqdır, mənimki də torpaqdır. O da vətən torpaqdır, bu da vətən torpaqdır. Ona görə də hesab edirəm ki, xüsusən də açılı, hətta əgər fərq axtarırsınızsa, məsələn,
Ukrayna'nın işgal altında olan ərazilərinin bir çoxunda, çoxlu sayda Ruslar yaşıyordu. Çoxlu sayda Ruslar yaşıyordu. Ve onlar Rusya'ya indi görürsünüz, qondarma hökumətlər qururlar. Onların Rusya münasibəti ilə deyil. Amma bizim, hələ mən Qarabağ qoydum kənara, həmin o Ağdamda, Füzulidə, Cəbrayilda, başqa rayonlarımızda bir nəfər erməni var idi. Nə haqqı var idi onun orada? Necə deyirsiniz ki, o fərqli situasiyadır? Gəlib Azərbaycanın mərkəzinə çıxmışdı. O adamlar oradan uzaqlaşdırılmalı idi. Ona görə də Azərbaycanda sizin işiniz alınmayacaq, açığı. Bilirəm ki, bu beynəlxalq bir trend var, belə bir kampaniya var, amma hər şey yerində gözəldir. Hər şey yerində gözəldir. İşğala məruz qalmış xalqın içərisində belə bir kampaniyalar xalq tərəfindən uğur qazanıla bilməz. Özü də hökumətdə kim olur olsun, müxalifətdə kim olur olsun. Burada söhbətin dövlətin milli maraqlarından gedir və yeri gəlmişkən. Azərbaycanlılara, bizim hələ dövlətimiz, müstəqilliyimiz kövrəkdir. Azərbaycanlılara qətiyyən onu aşılamaq olmaz ki, vətən üçün ölmək olmaz. Həyat çox önəmlidir. Həyat, bütün varlıqların insan həyatı üstündədir. Amma vətən üçün də ölünməyəndə bə nə üçün ölünəcək ki? Vətən üçün ölməyə vətəndaş hazır olmalıdır, əks təqdirdə dövlət də olmaz, vətən də olmaz. Biz bir insan dəstəsi, daha başqa şey demirəm, bir insan dəstəsi olaraq bizi vətəndaş eləyəndə, bizi millət eləyən, xalq eləyəndə həmin o vətən torpaq sevgimizdir və tək bizim üçün deyil. Həmin Ukraynalılar görürsünüz, necə o daşları, divarları, o bataqlığın uğrunda necə ölürlər. İstənilən xalqın üstündə gedin siz, istənilən xalqın Yəməndəki o düzənlik səhra torpaqlarının üstündə görün necə ölürlər. Malidəki o səhraların üstündə necə ölürlər? Əfqanistandakı o geridə qalmış səhraların, dağlı yaylaların uğrunda necə ölürlər? Və s. Vətən hissi müqəddəs də onun qarşısına keçməyi heç kimə məsləhət bilmirəm. Sağ olun. Tədbiri yekunlaşdırırıq. Təşəkkür edirəm. Çox sağ olun. Var olun. Sağ olun.